Sanırım başlayaq. Bugünkü mövzumuz revmatoloji xəstəliklərin müalicəsində inteqrativ təbabətin roludur. Ümumiyyətlə, birinci olaraq revmatoloji xəstəliklərin biz bilək hansılar aiddir ki, sonra onların müalicəsi barəsində də məlumat verək. Ümumilikdə revmatoloji xəstəliklər biraz digər xəstəlik sahələrə nisbətən daha çox qarışıqlıq var düşüncələrdə. O yüzden belə bir aydınlıq gətirək istədim. Birinci növbədə revmatoloji xəstəliklər iki böyük qola bölünür. İltihabi xəstəliklər və qeyri-iltihabi revmatoloji xəstəliklər. İltihabi xəstəliklər özləri də öz aralarında 3 alt qrupa bölünürlər. Autoimmun iltihab xəstəliklər, infeksiyon və mübadilə iltihabi xəstəliklər. Qeyri-iltihabi xəstəliklər isə artroz, osteoporoz və osteoxondroz alt qruplarına bölünür. Autoimmun xəstəliklərin özləri arasında da çox böyük geniş nümunələr var. Ən çox yayılanlar və praktikada bizə rast gəlinən qrupları burada qeyd etmişəm. Əlbəttə ki, ən birinci yerdə revmatoid artrit, ikinci spondiloartropatiyalar, üçüncü sistem qırmızı qurdeşənəyi, sistem sklerodermiya, Sjögren sindromu, sistem vaskulitlər, Behçet xəstəliyi və s. bu qrupa aid edilir. İkinci qrupa isə bildiyimiz infeksiyon artritlər, yəni bakterial artritlər, verəm artriti və digər staflokok, streptokok artritləri aiddir. Bundan, yəni bu qrup xəstəliyə, infeksiyon artritlərə bizim deməli, revmatologiyada etiyologiyası bilinən bir qrup xəstəliklərdir. İkincisi isə Lyme xəstəliyidir. Bu, xüsusi Borrelia genəsi tərəfindən törədilir. Ancaq həmçinin autoimmun komponentlərdə olduğu üçün bu xəstəlikdə revmatoloji şöbəyə aid edilir. Digəri isə kəskin revmatik qızdırma və ürəyin kronik revmatik xəstəliyidir. Köhnə adından dedikdə revmatizm xəstəliyidir. Bu xəstəliyin də törədicisi hamımıza məlumdur. Beta-hemolitik streptokoklar. Əlbəttə burada da bir autoimmun mexanizm var. Həm infeksiyon, həm də autoimmun mexanizmlər burada iştirak edir və bunun autoimmun mexanizmlərinin olmasını nə sübut edir? Yəni bildiyimiz kimi bu xəstəlik kəskin yuxarı tənəffüs yolu iltihabından sonra 3-6 həftə sonra yaranır. Ancaq hər kəsdə, hər belə deyək, yoluxan insanda bu rast gəlmir. Burada da mütləq bir irsi meyillilik var. O yüzden de bu da revmatik xəstəliklər qrupuna aid edilmişdir. Digəri isə mübadilə infeksiyon iltihabi xəstəlikləridir. Oynaqların mübadilə xəstəliklərinə ən bariz nümunəsi podagra xəstəliyidir. Digəri isə kalsium pirofosfat və yaxud da pseudopodagra xəstəliyi də buna deyilir. Podagra xəstəliyində də natrium monourat duzlarının oynağın sinovial qışasında toplanması və bununla da sinovial qışanı qıcıqlandıraraq oynaqda bir iltihab əmələ gətirməsi ilə xarakterizə olunur. O yüzden de bu, iltihabi revmatik xəstəliklər qrupuna aid edilir. Ancaq burada autoimmun mexanizmlər deyil, sadə immun mexanizmlər işə düşür və bu da həmin duz kristalları əslində, belə deyək, böyük miqdarda oynaqlarda toplansa da daxili orqanlarda, xüsusilə də böyrəklərdə toplanma xüsusiyyəti var ki, həmin o tofuslar, adi vaxtda gördüyümüz oynaqdakı tofuslar daxili orqanlarda da xüsusilə böyrəklərdə toplanır və bu xəstələrdə gələcəkdə böyrək çatışmamazlığına gətirib çıxara bilir. Bu xəstəliklərin içərisində bayaq qeyd etdim, əsas bizim marağımıza səbəb olan kronik gedişli autoimmun xəstəliklərdir. Və bunların içərisində də dünyada ən geniş yayılmış autoimmun xəstəliklər olan revmatoid artritdir. Revmatoid artrit xəstəliyi naməlum etiyologiyalıdır. Autoimmun bir xəstəlikdir və oynaqlarda kronik eroziyaları, həmçinin daxili orqanlarda da sistem iltihabın yaranmasına səbəb olur. Və revmatoid artritin ən əsas, belə deyək, təəssüf ki, bilinən analizləri, belə deyək, revma probalar adı altında bilinən analizləri əsas gətirilsə də, əsas bunun deməli, müxtəlif formaları vardır ki, həmin analizlərin əsasında deyil, klinik formalar və digər immun cavablar əsasında da bölünür. Həmin bildiyimiz sıravi
reumatoid faktor dediğimiz reumaprobaların içerisinde daxil olan reumatoid faktorun həmin xəstənin qanında aşkar edilməməsinə görə seropozitiv reumatoid artrit və seronegativ reumatoid aşkarlanır. Yəni bu seronegativ və ya seropozitiv olması sırf reumatoid faktora əsaslanır. Yəni reumatoid artritin diaqnostikasında istifadə olunan digər immun analizlərin burada bir fərqi yoxdur. Yalnız reumatoid faktora görədir. Yani bildiğimiz kimi reumatoid artrit diagnozunun qoyulmasında anti-TGP adlandırdığımız sitrulinləşdirilmiş siklik peptidə qarşı antitelin də böyük rolu var və spesifikliyi var. Lakin o immunopozitiv və ya immunonegativ deyə bölgüdə iştirak edir. Seronegativ, seropozitiv yalnız reumatoid faktora görə ayrılır. Reumatoid artritin digər xüsusi bir klinik formaları da vardır ki, Felti sindromu və stil xəstəliyi. Felti sindromunda dalağın büyüməsi, granulistlərin miqdarının kəskin surətdə aşağı düşməsi və bununla yanaşı digər seropozitiv reumatoid artritin əlamətləri özünü biruzə verir. Və bu daha çox belə deyək, stajlı xəstələrdə üzə çıxır. Yəni həmin erkə mərhələlərdə deyil, daha uzun müddət 3-5 ildən daha artıq xəstəliyi olan pasientlərdə rast gəlinir. Stil xəstəliyi isə bu bütün əlamətlərlə yanaşı xəstələrdə boğaz ağrısı, dəri səpkilərinin olması ilə fərqlənir. Və bir xüsusi qrupda vardır ki, bura dəqiqləşdirilməmiş reumatoid artrit bölməsi deyilir. Yəni reumatoid artrit xəstəliyinin diagnozunun qoyulması bəzən həkimin nə belə deyək bilik və təcrübəsinə, nə də ki xəstənin belə deyək də şikayətlərinin və müayinələrinin olmamasına görə deyil. Sadəcə bəzi hallarda xəstənin minimum 2 il müşahidə altında saxlayıb, periodik olaraq 3 aydan bir müayinələrə cəlb edib, xəstəliyin hansı istiqamətdə inkişaf edəcəyini araşdırırıq. Çünki bu zaman xəstələrdə reumatoid artritlə diaqnoz aparılan bir sıra xəstəliklərin əlamətləri ola bilər. Sistem qırmızı qurd dəşənəyi, reaktiv artrit, psoriatik artrit, podagra xəstəlikləri də reumatoid artrit kimi başlaya bilər. Yəni biz belə praktikada çox rast gəlirik. Məsələn, 2 ilə yaxındır ki, bu xəstədə podagra xəstəliyi var. Çünki qadınlarda podagra xəstəliyi kişilərdən fərqli olaraq heç də ayaq baş barmağı metatarsial oynaqla, iltihabı ilə başlamır. Qadınlarda çox vaxt bu əl oynaqlarının zədələnməsi ilə, bilək oynağının zədələnməsi ilə başlayır və ona görə də bəzən səhv yanlışlıqla reumatoid artrit diaqnozunun qoyulmasına və illərlə ağır hormonal və digər dərmanların qəbul edilməsinə səbəb olur. O yüzden də bu xəstələrin ciddi nəzarətə götürülməsi və gələcəkdə diaqnozunun dəqiqləşdirilib sonra müalicə planlaşması nəzərdə tutulur. Xəstəliyin etiologiyasına gəldikdə biz ümumiyyətlə xəstəliyin adını çəkərkən qeyd etdim ki, reumatoid artrit etiologiyası məlum olmayan bir xəstəlikdir. Buna baxmayaraq, yəni nə qədər etiologiyası məlum deyil desək də, bu xəstəliyin yaranmasında bəzi toksinlərin, endogen faktorların rolu öyrənilmişdir. Və son dövrlərdə də geniş spektrli trigger faktorunun rolu geniş öyrənilməkdədir. Belə ki, trigger dedikdə, yəni bura birinci ekzogen amillərin, yəni siqaret çəkmə və kömür tozunun toksinlərinin rolu qeyd edilir. Çünki siqaret çəkən insanlarda, yəni xüsusilə qadınlarda bu xəstəliyin əmələ gəlmə tezliyi normal populyasiyaya nisbətən dəfələrlə yüksəkdir. Onu da qeyd edim ki, reumatoid artrit xəstəliyi qadınlarda kişilərə nisbətən 3-5 dəfə daha çox rast gəlinir. Yəni bu nisbət bütün dünyada demək olar ki, eynidir. İkinci amil isə infeksion amillərdir. Yəni burada Epstein-Barr virusu, parvovirus, B19 virusu, sonra bakteriyaların, stressor zülallarının və super antigenlərin rolu da çox böyükdür. Üçüncü isə endogen toksinlərdir. Endogen toksinlərə sitrulinləşmiş zülal, qığdağın matriks zülalları və müxtəlif peptidlər aiddir. Reumatoid artritin də iltihabın xüsusiyyətləri nə ilə fərqlənir? Onu qeyd edim ki, reumatoid artritin əsas klinikasının belə deyək də fərqləndirici xüsusiyyəti sinovitdir. Yəni reumatoid artrit sinovial oynaqların artritidir və burada da əsas iltihabi proses sinovial qışada gedir.
Və etiologiyasında qeyd etdiyimiz kimi irsi meyilliliyinə çox böyük rolu var. Belə ki, bu xəstələrdə haşalardır, yəni human leukocyte antigen, yəni histo uyğunluq genlərinin də olan mutasiyaların xüsusi növləri DR1, DR4-ə qədər aşkar edilir. Burada genetik rolun olduğunu sübut edən bəzi faktlar var. Birinci növbədə reumatoid artrit xəstəliyinin monozigot əkizlərdə digər dizigot əkizlərə nisbətən yaranma konkordatlığının çox yüksək olması. Belə ki, 3,5%-ə nisbətdə 15% olması. Sonra birinci dərəcəli qohumlar arasında insanlar digər insan normal populyasiyalara nisbətən reumatoid artrit xəstəliyinin 1,5 dəfə daha çox rast gəlinməsi. Digəri reumatoid artritlə olan xəstələrdə qeyd etdiyim bayaq histo uyğunluq genlərinin aşkar olunması bu xəstəlikdə irsi meyilliliyin olduğunu sübut edən faktlardır. Reumatoid artritin qeyd etdiyim kimi iltihabının əsas aparıcı rolu sinovial toxumada olan iltihabdır. Bu zaman sinovial toxumada həm at qrupundan olan makrofaqa bənzər hüceyrələr, həm fibroblastlara bənzər B tip hüceyrələrin çox miqdarda toplanması həmin nahiyədə limfositlər hiperplaziyaya səbəb olur. Ocaqlar, ektopik ocaqlar yaranır. Sonra bu ocaqlar invaziv şəkildə sinovial qışanın daxilinə doğru inkişaf edir və burada panus, yəni granulyasyon toxuma yaradır. Və bu granulyasyon toxuma getdikcə böyüyərək sanki sinovial qışanın içərisində bir limfoid düyün şəklində yaranır və sonra bu limfoid düyünə damar axını, yeni damarlar, neoangioplaziya, yəni yeni damarların birləşməsi, qan axınının artımı yaranır və bu da iltihab mediatorlarının, stakinlərin həmin sinovial qışaya daha çox cəlb edilməsinə səbəb olur. Və ümumiyyətlə, reumatoid artritin patogenezində T-helper 1-lərinin üstünlüyü ilə gedən iltihabi bir cavab yaranır. Yəni T-helper 2-lərin azlığı səbəbindən bu belə deyək, iltihabın alovlanması daha da çox görünür. Bundan başqa bu xəstəliyin patogenezində interleukin 1, TNF alfa, interleukin 12, 17, 18, bundan başqa gamma interferon kimi bu tipdə sitokinlərin çox həddindən artıq çox ifraz olunması və bundan sonra da onların yaratdığı immun cavab meydana gəlir. Qeyd etdiyimiz kimi, reumatoid artritdə əsas iltihab sinovial oynaqlarda geçsə də, belə deyəsin, reumatoid artritin əsas vizit kartı bildiyimiz kimi əl barmaqlarıdır. Bu oynaqlarda həm simmetrik olması, həm sinovial dışada olan iltihabın səbəbindən səhərlər xəstələrdə güclü tutqunluğun yaranması, hətta bir saatdan daha çox olması reumatoid artritin əlamətlərindəndir. Səhər durarkən xəstələr, məsələn, əllərini ən çox bükmə testi deyirik, yəni xəstə nə isə tuta bilmir, əllərini yumruq şəklində toplaya bilmir. Xəstələri ən çox həkimə gətirən səbəb bu olsa da, əldə ağrılar, şişkinlik, bilək oynağında ağrılar, ancaq reumatoid artrit bir sistem xəstəlikdir. Yəni oynaq əlamətlərindən başqa, həmçinin əl oynağı və reumatoid artritin ən çox sevdiyi oynaqlardan biri də diz oynaqlarıdır. Bəzən xəstələr ilkin erkən mərhələdə sadəcə bir diz oynağının ağrısı ilə başlaya bilər ki, bu da digər artritlərlə qarışdırıla bilir. Sonradan çiyin qurşağı əzəl oynaqlarının bazuda dirsəkdə olan ağrıların yaranması da vaxt keçdikcə biruzə verir özünü. Ancaq reumatoid artritin belə deyək də, əlamətləri arasında geri dönən və geri dönməyən əlamətlər var. Xəstə nə qədər erkən mərhələdə diaqnozu qoyulub müalicəyə başlayarsa, geri dönməyən əlamətlərə gedib çıxmır. Yəni, birinci növbədə geri dönən əlamətlər bunlar sinovitdir. Yəni, sinovial qışada olan iltihabı biz iltihab əleyhinə müalicə ilə geri ara bilirik. Ancaq ikinci tip davamlı qalıcı əlamətlər hansılardır? Həqiqi sümük eroziyaları və ankilozlar.
hansılar ki, əlbəttə biz heç bir müalicə ilə geri ala bilmirik. O yüzden de bu xəstələrin terapiya pəncərəsi deyilən 2 il müddəti var. Yəni bu 2 il müddətində xəstəyə diagnoz qoyular və müalicə başlayarsa, bu gecikməmiş sayılır bu xəstə və gələcəkdə də bu xəstənin əlillik yaranma ehtimalı çox aşağıdır. Bundan başqa ancaq revmatoid artrit tək oynaqları deyil, daxili orqanları, gözü, beyni, böyrəkləri zədəliyir və ağciyərləri, xüsusilə plevrit və pneumoniya yaratmaq kimi xüsusiyyəti var. Məsələn, praktikada bizə çox rast gəlinir, bəzi xəstələr var ki, məsələn, bir neçə xəstəxanaları gəzirlər, müəyyən vərəm və yaxud onkoloji dispanserə gedib plevrit səbəbini araşdırırlar və aylardır bu xəstədə plevrit var və bütün müalicələr almasına rəğmən miqdarı azalır, artır, amma tam sağalması baş verməmişdir. Halbuki bu xəstədə revmatoid artrit təsdiq olundu və aparılan antirevmatik müalicədən sonra artıq xəstədə plevrit əlamətləri keçdi. Yəni demək istəyirəm ki, bu xəstəliyin bəzən atipik başlanğıcları da olur. Yəni atipik revmatoid artrit deyə gedir. Yəni atipik revmatoid artritdə həm əl oynaqlarında asimetrik ola bilər bu artritlər. Bundan başqa dediyim kimi digər diz oynağından başlaya bilər və yaxud da plevrit kimi, perikardit kimi və yaxud da glomerulonefrit kimi böyrək sindromu ilə də başlayan formalar mümkündür. Yəni bu xəstəlik o yüzden de ciddiye alınmalıdır və əgər ürək qan damar sisteminin zədələnməsi ilə üstünlük təşkil edərsə, hətta letal nəticələrə belə gətirib çıxara bilir. Bayaq da qeyd etdim, revmatoid artrit xəstəliyi dünya əhalisi arasında da geniş yayılmışdır və kişilərdə müqayisədə qadınlarda daha çoxdur və rast gəlmə tezliyi, məsələn, bunlar statistikalar əlbəttə ki, daha köhnə rəqəmlərdir, yəni müasir rəqəmlər daha yüksək faizləri göstərir və xəstələrin təəssüf ki, çox insanlar elə fikirləşirlər ki, revmatoid artrit xəstəliyi yaşlı insanların xəstəliyidir. Çünki bu zaman deformasiyalar yaranır və fikirləşirlər ki, bu deformasiyalar yaşlı insanlara aiddir. Əslində isə revmatoid artrit xəstəliyi çox təəssüf ki, gənc insanların xəstəliyidir və hətta juvenil forması da var, biz bilirik onu. Yəni uşaq yaşından, 4-5 yaşından başlayaraq daha çox qız uşaqlarında rast gəlməklə, yəni hər yaş qrupunda rast gəlinə bilir. Ən çox rast gəlmə tezliyi isə 30-45 yaş arasıdır. Yəni, belə deyə, uşaq dünyaya gətirmək illərindədir, hamiləlik dövründə. Yəni, hamilə revmatoid artrit qadınların da hamiləliyinin idarə edilməsi bu bir, belə deyək, başqa bir böyük bir mövzudur. Ancaq onu qeyd edim ki, bu xəstələr, revmatoid artrit xəstələr hamilə olarkən xəstələr özlərini çox yaxşı hiss edirlər. Yəni buna revmatoid artritin hardasa belə deyək, balayı kimi demək olar. Yəni xəstələr fikirləşirlər ki, hər şey bitdi və belə deyəklər, həkimlə ünsiyyəti də kəsirlər, valicələrini də dayandırırlar. Bu hormonal dəyişikliklərlə bağlıdır. Yəni orqanizmdə estrogenlərin miqdarı ilə əlaqədardır hamiləlik dövründə. Çox təəssüf ki, hamiləlik bitdikdən 6 ay sonra, yəni 6 ay ərzində çox bir böyük həcmdə bu xəstəliyin geri dönüşü baş verir. Əslində, yəni həkimlər bunu gözləyir, o yüzden də məsələn, müşahidədə olan, qeydiyyatda olan xəstələrin öncədən həkimlər bu tədbirləri görürlər, revmatoloqlar. Ancaq əgər o xəstə həkim qeydiyyatında deyilsə və yaxud da ki, tam belə deyək də, bu xəstəliyin müalicəsinin incəliklərini bilmirsə, onda bu xəstəliyin yaxşılaşdığını düşünüb tamamilə müalicədən əl çəkə bilər ki, bu da çox böyük bir deyək, depressiv şəkildə xəstələrin xəstəlik şiddətinin artmasına səbəb olur. Revmatoid artrit xəstəliyi qeyd etdiyimiz kimi xronik xəstəlikdir. Yəni xəstələrə də bunu həmişə deyirəm. Yəni siz nə qədər yaxşı həkim müalicə yazsa da xəstə nə qədər yaxşı bu müalicələrə əməl etmiş olsa da, bu xəstəlik periodik olaraq alovlanmalar və remissiya şəklində keçir. Əlbəttə, alovlanmaların erkən mərhələdə belə deyək, müəyyən diaqnostik kriterlərinin aşkar edilib vaxtında qarşısının alınması həmin alovlanmada oynaqların zədələnməsinin qarşısı alınır. Çünki hər bir alovlanma
belə deyək də, qanda iltihab səviyyəsinin çox yüksək rəqəmlərə qalxmasına səbəb olur. Yəni C-reaktiv zülalın, nə bilim, 150-180 rəqəmlərinə qədər, eritrositlərin çökmə sürəsinin 100 və daha üstü, yəni çox aktiv bir immun cavab baş verir. Və biz reumatoid artritdə hərgah immun sistemin bəzi iltihab mediatorlarını göstərdik. Ancaq burada bir istiqamətdə getmir immun cavab. Bir neçə istiqamətdə həm humoral, həm hüceyrə tipli iltihabı proseslərin, yəni B limfositlərin aktivləşməsi, T helperbirlərin aktivləşməsi, həddindən artıq miqdarda sitokinlərin və interleykinlərin qana ifrazı bu oynaqların və daxili orqanların hər alovlanmada zədələnməsinə səbəb olur. Və mütləq şəkildə, yəni hər bir reumatoloqun qarşısında duran birinci məsələ reumatoid artrit xəstədə nəyin hesabına olursa olsun bu iltihabı dayandırmaq. Yəni ən qısa müddətdə dayandırmaq. Yəni bəzən yanlışlıqla, məsələn, mən başa düşürəm, məsələn, ağır bu xəstəlikdə istifadə olunan dərmanlar kifayət dərəcədə ağır dərmanlar olur. Yəni klassik təbabətdə istifadə edilən dərmanlardan söhbət gedir. Yəni bunları ya məsələn bilməyərək çox kiçik dozada istifadə edirlər və yaxud da onu istifadə etmək istəmirlər. Bəzən xəstələr qeyd edir ki, məsələn, qonşuda nə bilim kimsə dedi və yaxud da qohumda kimsə dedi ki, bu hormon çox pisdir, sənə ziyan eləyəcək, bunu içmə. Yəni çox vaxt səliqəsiz və qaydasız müalicələrin aparılması oynaqların sıradan çıxmasına səbəb olur. Nəinki oynaqların, hətta gözün, ürək damar sisteminin, böyrəklərin. Yəni o yüzdən də bu alovlanmaların çox qısa müddətə iltihabın söndürülməsi tələb olunur. Əsas xəstələri narahat edən isə ağrıdır. Ümumiyyətlə reumatoid artritin beynəlxalq təsnifatda aktivlik dərəcəsi DAS deyilən bir DAS-28 ilə ölçülür. Xüsusi burada da əsas meyarlardan biri oynaq ağrıyan, yəni oynaqlarda aktiv oynaqlar, iltihablı oynaqlar və xəstələrin səhər tutuquluğunun müddəti. Məsələn, bəzi xəstələr deyir ki, məsələn, bir saata yaxın artıq oynaqlar açılıb yaxşıyan, bəzisi deyir ki, gün orta saat 1-ə qədər hələ də tam açılmadığını söylüyor. Bəzilərində hətta 3-ə qədər, bəzilərində bütün gün ərzində açılmaya bilir. Bu, iltihabın aktivliyini göstərən əlamətlərdən biridir. Oynaqların şişkinliyi, yəni mütləq surətdə artralgiya və artritə ayırmaq lazımdır. Yəni artrit dediyimiz bir oynağın iltihabıdır. Burada iltihaba aid olan bütün əlamətləri biz müşahidə etməliyik. Həm şişkinlik, həm ağrı. Qızartı olmur, reumatoid artrit iltihabı qırmızı iltihab deyildir. Ancaq digər əlamətləri olur. Və bu şəkildə də gördüyünüz kimi reumatoid artrit bütün oynaqları zədələyə bilir. Əlbəttə, məsələn, topuq, aşıq taban oynağındakı və iltihab çox az rast gəlinir. Ancaq yenə də ola bilər, xüsusilə ayaq barmaqlarında, ikinci ayaq barmağında deformasiyalar və sinovitin yaratdığı hallux valgus, çəkic barmaq əlaməti, yəni necə əl oynaqlarını gördüyünüz deformasiyalar eyni ilə ayaq barmaqlarında da baş verir və xəstələrin hərəkətinə mani olur. Diz oynaqları reumatoid artritin qeyd etdiyim kimi sevdiyi oynaqlardan biridir və çox tez-tez rast gəlinən oynaq iltihablarından biridir. Yəni əl oynaqları və diz oynaqları bunlar ən çox rast gəlinən iltihab nöqtələridir. Sonraki yerdə çiyin oynaqları durur, çiyin və dirsək oynaqları. Ən son yerdə bu çanaq oynağı durur. Yəni bu çanaq oynağı bu xəstəliyin artıq 10 ilə yaxın, yəni son belə dövrlərdə qoşulur iltihaba və zədələnərsə də çox ciddi zədələnmə əlamətləri var. Yəni xəstənin tamamilə hərəkətinə mani olur və sonradan ankiloz yaranmasına qədər gedib çıxır, hansı ki sonradan əməliyyat tələb edir. Reumatoid artritin bəs belə deyək, zədələmədiyi yer qalmırmı? Yəni qalır. Reumatoid artritin toxunmadığı yerlərdən biri onurğadır. Onurğa sisteminə reumatoid artritin, yəni heç bir təsiri yoxdur. Reumatoid artrit zamanı spondilit yaranmır. Yalnız birinci boyun fədərəsində, yəni atlas çıxıntısında iltihab yarana bilir. Gicgah çənə oynaqlarında, əlbəttə kəllə strukturuna aid olduğu üçün qeyd edirəm, gicgah çənə oynaqlarını da zədələyə bilir və birinci boyun fədərəsini. Və ona görə də reumatoid artrit xəstələri
əməliyyata gedərkən, narkoz alarkən bunu öz anesteziyoloqlarına söyləməlidirlər. Çünki boynun vəziyyətinə görə onlar, yəni narkoz qəbul edən zaman burada problemlər yaranır. Digər bir reumatoid artritin xüsusiyyətlərindən biri oynaqların simmetrikliyidir. Yəni ancaq bu hər zaman olmur. Bəzən asimetrik formalarda rast gəlinir. Bundan başqa xəstəlikdə, bu xəstələrdə xəstəliyin ümumi iltihabı əlamətləri görünür. Yəni əzələ ağrılarıdır, yorğunluqdur, əzginlikdir, çəki itirmədir. Yəni yüksək iltihab olan xəstələrdə, yəni 10 kiloya qədər xəstə hətta çəki verə bilər 1-2 ay ərzində. Bütün bu əlamətlərə biz rast gələ bilirik. Pasientlərin, belə deyək də, əgər müalicə olunmazsa, biz bu deformasiyaları görə bilirik. Son dövrlərdə tibb elminin inkişafını nəzərə alsaq, demək olar ki, yəni bu cür deformasiyaları biz görmürük. Yəni, mor rüzgəci, quğuşu boynu kimi deformasiyalar artıq belə deyək, tarixə qovuşub. Əgər xəstələr vaxtında düzgün müalicə alarlarsa, bu deformasiyalar artıq xəstələri narahat etmir. Ancaq bu olmasa da digər oynaqların deformasiya səbəbindən ümumiyyətlə reumatoid artrit əlilliyə gətirən xəstəlikdir. Ümumiyyətlə bütün reumatoloji xəstəliklər üçüncü sırada durur əlilliyə yaratma cəhətindən və xəstələr nəzərə alsaq ki, bu xəstəliklər gənc yaşda olur, artıq bu sosial əhəmiyyət daşıyır. Çünki insanların iş qabiliyyətlərinin ən aktiv vaxtında oynaqları sıradan çıxır və insanların 50%-dən çoxunda əlillik yaranmasına gətirib çıxarır. Diagnostikasına əsas maraqlıdır, əlbəttə reumatoid artritin hər oynağı ağrıyan xəstəyə reumatoid artrit diaqnozu qoyub, o ağır dərmanları qəbul etdirmək olmaz. Reumatologiya ümumilikdə klinik bir ixtisasdır. Belə ki, nə qədər müasir analizlər, müayinələr çıxsa belə, həkim müayinəsinin yerini vermir. Yəni, xəstənin həkimə fizikal müayinəsi, yəni bəzən xəstənin şikayətində bildirmir. Məsələn, dəri səpkiləri var, fikirləşir ki, mənim oynaqlarım ağrıyır, bunun həkim nə fərqi var ki, mənim ayağımda bir səpki var. Halbuki bu səpkilər reumatik vaskulitin və yaxud da reumatik düyünü göstərə bilər. Xəstələr şikayətlərini bildirmir. O yüzden de xəstələrin tamamilə belə müayinə etmək, məsələn, ağciyərdə plevranın sürtünmə küyünün eşitməsi, plevriti göstərə bilər və yaxud da ürəkdə küyün eşitilməsi, perikardit və ya müəyyən qüsurların yaranmasını göstərə bilər. Yəni, bir sözlə, reumatik xəstələrin klinik müayinəsi, şikayətlərinin diqqətlə dinlənməsi bəzən bütün o analizlərdən daha çox informasiya verə bilir həkimə. Bütün digər xəstəliklər kimi qanın ümumi analizi və biokimyəvi analizlər burada mütləqdir. Yəni, qanın ümumi analizində biz nə görə bilərik? Əlbəttə, içərisinin yüksəlməsi və anemiya. Yəni, burada iltihab səbəbindən, belə deyək, qan azlığı xəstələrdə həmişə olur. Xəstəliyin aktivliyinə eyni korrelyasiya edir. Belə ki, anemiyanın çox olması iltihabın aktivliyini də göstərir. Digər, belə deyək, seronegativ forma var, biz bayaq qeyd etdik. Orada reumatoid faktor, məsələn, xəstə gəlir, bütün şikayətlərini verir. Səhər əl ağrıları, halsızlıq, səhər tutqunluğu. Ancaq xəstənin müayinəsində qan testlərində bir şey aşkar olunmur. Bu zaman biz seronegativ artritlərin diaqnozun qoyulmasında rentgenoloji müayinənin çox böyük rolu olur. Belə ki, rentgendə reumatoid artritdə xas olan əlamətlərin, yəni oynaq yarlığının daralması, oynaq ətrafı osteoporoz, tək-tək eroziyaların tapılması bu diaqnozu birbaşa təsdiq edir. Çünki digər reumatik xəstəliklərdə olan, hətta deformasiya cəhətdən tam reumatoid artritə oxşayan, məsələn, sistem qırmızı qurd eşənəyində də ola bilər, podaqrada da ola bilər, psoriazda da ola bilər. Yəni buradakı deformasiyalar tamamilə reumatoid artritə oxşuyur. Ancaq rentgenoloji olaraq həmin oynaqlarda eroziyalar olmur. Yəni, həqiqi sümük eroziyaları bu reumatoid artritə xas olan bir rentgenoloji müayinədir. Qanın iltihab markerlərinin olması bu xəstəliyin həm diaqnozun qoyulmasına, həm də xəstənin kontrolunda istifadə edilir. Digər qanın reumatoloji, reumatoid amilin və antitizipi dediyimiz
analizin təyinidir. Hətta anti-MCV dediyimiz bir analiz də vardır ki, bu xəstələrin reumatoid artritə yoluxmamış, başlamamış 5 il əvvəl bu xəstələrin qanında aşkar olunur və növbəti 5 ildə xəstənin reumatoid artrit olma riskinin olduğunu bildirən müayinələr də vardır. Bu müayinələr daha çox reumatoid artrit ana xətti ilə ötürüldüyü üçün, yəni belə deyək də, xəstələrimizin daha çox məsələn yetkin yaşda qızları varsa onları etməyə tövsiyə edirik ki, yəni gələcəkdə yaxın 5-10 il ərzində bu xəstəliyə tutulma riskini müəyyən edə bilsinlər. Əlavə digər müayinələr də əlbəttə burada mütləqdir. Məsələn, yanaşı olaraq biz belə deyək, daha çox stajlı və 45 yaşında olan xəstələrə densitometriya müayinəsini mütləq həyata keçiririk. Çünki reumatoid artrit həm özü, həm onun aldığı dərmanlar osteoporoz yaranmasına səbəb olur. Bundan başqa o orqanları, axciyərləri və böyrəkləri zədələyir. Ona görə də deməli rentgen və ultrasəs və digər funksional analizlərlə bu orqanlarla yoxlanılır. Həmçinin bu xəstəliyin müalicəsində istifadə olunan dərmanların da toksik effekti olduğu üçün 3 aydan bir və 6 aydan bir qaraciyər və böyrək testlərinin verilməsi bu xəstələr üçün mütləqdir. Bu gördüyünüz qaranlıq sahə mikroskopiyanın şəkilləridir. Əlbəttə ki, siz hər biriniz bunu tanıdınız. Biz bayaq mən saydığım bayaqdan bütün belə deyək diaqnostik kriterlər bunlar klassik təbabətin müayinə metodlarıdır. İlkin mərhələlərdə və bəzi seropozitiv negativ formalarda xəstəni nə qədər müayinə edirsən, yəni xəstənin şikayətləri var, səbəbsiz məsələn iştahsızlıq, zəifliyi, arıqlama, ümumi oynaqlarında ağrı, səhər duranda tutqunluq. Amma müayinə olaraq xəstənin heç bir analizlərində bir anomaliya aşkar edilmir. Bu zaman əlbəttə ki, bizim inteqrativ tibb həkimlərinin yardımına gəlir qaranlıq sahə mikroskopiya. Qaranlıq sahə mikroskopiyada reumatoid, bu gördüyünüz kiçik trombositlər aqreqasiyadır. Bu biraz belə deyək, fizioloji bir şeydir. Ancaq bu böyük trombositlər aqreqasiya isə orqanizmdə, demək, qan sistemində böyük belə deyək də, qatılıq, laxtalanma sisteminin yüksək aktivliyini göstərir. Digər şəkillərdə isə, məsələn, bu gördüyümüz şəkildə böyük miqdarda fibrin yuvalarının əmələ gəldiyini görürük və bu normal bir şəkildir. Burada isə həm puls sütunlarını görürük, bir-birinə birləşmiş bir neçə də eritrosit və böyük miqdarda fibrin sapları və hətta yuvalarını da görmüş oluruq. Fibrin yuvalarının erkən mərhələdə əmələ gəlməsi bizə diaqnostik əhəmiyyət kəsb edir. Çünki normalda da fibrin lifləri insan qanında olmalıdır və bu laxtalanmayı təmin edir. Qanın belə deyək, homoloji xüsusiyyətidir. Amma çox erkən bir vaxtda qanı müayinəyə götürərkən bu fibrinlərin əmələ gəlməsi hələ də laborator olaraq bilinməyən xəstələrdə artıq autoimmun prosesin yarandığını və klinik müşahidə ilə də, klinik əlamətlərlə də üst-üstə düşərsə, bu xəstəliyin erkən profilaktikasının başlamağa bizə imkan verir. Qaranlıq sahə mikroskopiya qulaqdan deməli, alınır qan, heç bir ağrısı yoxdur, xəstədən ac gəlinməsi tələb olunmur, sadəcə yüngül səhər yeməyini yedikdən sonra 300 ml-litrə qədər maye qəbul edərək bu cür belə deyək, geniş informasiya verən bir müayinəyə gələ bilər, hansı ki xəstənin hətta şübhələnmədiyi bir yerlərdə problemlərin olduğunu söyləyə bilir. Bayaq qeyd etdiyim kimi reumatoid artritin rentgenoloji əlim müayinəsi çox vacibdir. Burada gördüyümüz oynaq ətrafı, osteoporoz, oynaq yarığının daralması, sümük eroziyaları. Sümük eroziyaları bayaq dediyim nədən yaranır? Yəni artıq burada yarım çıxıqlar belə yarana bilir oynaqlarda və deformasiyalar da o yüzdən baş verir. Sinovial qışada olan iltihab panusların, yəni gətirir və onun yerində də belə eroziyalar yaranır və bu eroziyalarda gələcəkdə ankilozların yaranmasına gətirib çıxarır.
İndi müalicəsinə gələk. Yəqin ki, hər bir həkimimiz bilir. Yəni, birinci növbədə hormonlar. Səbəbindən o dərmanların qəbulunun dayandırılması tələb olunur. Yəni, belə çox bizim klinikaya müraciət olunur. Yəni, xəstələr diaqnozu tamam düzgün qoyulub, düzgün müalicələr başlanıb, klassik təbabət əsasında. Ancaq artıq xəstələrdə toksik dərman hepatiti və yaxud da xronik böyrək çatışmamazlığı, qan sistemində olan problemlər və ağrılardan əziyyət çəkirdi. Yəni, o yüzdən müalicə almaq üçün. O yüzdən, yəni, mən sizə klassik təbabətin deyil, inteqrativ tibdə istifadə olunan yanaşı olaraq. Əlbəttə, burada belə bir sual yaranacaq. İstifadə edirik. O düz olmayacaq. Yəni, hər bir məşhur Rus reumatoloqu var, Nasonova, yəqin ki, çoxunuz tanıyırsınız. Onun belə bir yaxşı sözü var ki, hər bir reumatoloq, yəni bilikdən başqa da həmçinin intuisiyası olmalıdır. Yəni, o intuisiyayla hiss etməlidir ki, bu xəstənin vəziyyəti, immun sistemi, orqanizmi necədir, xəstəliyi hansı dərəcədə aktivlikdədir. Bu dəqiqə bunun o klasik təbabətin verdiyi hormonunu kəsə bilərmi? Yəni, bəzən xəstələr, məsələn, fikirləşirlər, hə, biz gedirik inteqrativ tiblə müalicə almağa, bütün kimyəvi dərmanların hamısını qəfildən kəsib gəlirlər. Bu, tamamilə yanlışdır. Mən xəstələrə hər zaman deyirəm ki, hətta ən, belə deyək, sizin pis bildiyiniz müalicə, müalicəsiz qalmaqdan daha yaxşıdır. Yəni, bu hormonal müalicə zamanı orqanizmi artıq o qədər, belə deyək ki, ondan asılı vəziyyətdə olur, proseslər onunla nizamlanır ki, sanki insanın orqanizmə yeridilmiş bir, necə deyim, bir bıçaq kimi, bir iti alət kimi onu qəfildən çıxartmaq orqanizmə daha çox ziyan verir. O yüzdən də bu xəstəliklərin müalicəsində tamamilə birdən-birə klassik dərmanlardan imtina etmək mümkün olmur. Bəzən bu xəstələrə çox böyük, belə agresiv geri dönüşə gətirib çıxarır. O yüzden de orqanizmin vəziyyətinin düzgün dəyərləndirilməsi, yəni gücünün, dəyərlərinin düzgün bilinməsi və yeri gəldikcə inteqrativ tibb metodlarının daxil etdikcə, onun belə deyə, təsiri başladıqca biz digər dərmanları yavaş-yavaş az-az geri çəkə bilirik. Yəni, qəfildən o dərmanların müalicənin dayandırılması qətiyyən düzgün deyil. Əlbəttə, məsələn, əgər sizə birinci dəfə olaraq müraciət edibsə, gənc bir insandır, xəstəliyinin aktivliyi o qədər yüksək deyil, yanaşı başqa xəstəliklər yoxsa, birbaşa inteqrativ tibb metodları ilə başladığımız müalicələr çoxdur. Bundan başqa, digər tiblə müalicəyə başlayıb, bizə müraciət edib, ancaq bu, hər bir xəstədə fərdidir və xəstəyə çox ehtiyatla yanaşmağı tələb edir. Birinci növbədə başlayırıq biz nədən? Mühitin dəyişilməsi. Yəni, mühitin dəyişilməsi bütün xronik xəstəliklərdə olduğu kimi reumatoid artritdə də o qədər vacibdir ki, yəni bunu düzəltmədən bir xəstəlikdə remissiya alınması yəni mümkün deyil. Hətta klassik təbabətin dərmanlarının da belə deyək, hər ay, hər period yüksəlməsinə, dozaların artmasına səbəb olur. Çünki mühit turşulaşdıqca orqanizmdə gedən o immun proseslər də daha da şiddətlənir və hüceyrələrin belə deyək, cavabı, sağalma müddəti də çox kəskin pozulur.
Və o yüzden de biz istifadə edirik böyle bir zayıf qələbləşdirici sistemindən. Yani natri klor burada yani yazılsa da natri bikarbona 8.4%'dir. Biz bunu sxem natri klor məhluluna əlavə etməklə tədricən aparırıq. Çünki qəfildən onun istifadə edilməsi orqanizm sistemini daha da zədələmiş ola bilər. Belladonna humakort ümumi iltihab əleyhinə, berberis humakort tərkibində böyrək üstü vəz preparatı olduğu üçün, yəni çox xəstələrin belə deyək də, dəstəklənməsinə çox böyük rolu var, çox istifadə edirik. Coenzim kompozitum və ya ubiquinon kompozitum bunları növbəli şəkildə də istifadə edə bilərik. Həmçinin eyni bir gündə də istifadə etmək mümkündür. Yəni, əgər biz integrativ tibdən danışırıqsa, artıq burada hüceyrə səviyyəsində müalicədən söhbət gedir və hüceyrə səviyyəsində müalicədə hüceyrənin daxilindən başlayır. Və koenzim preparatının da hüceyrə daxili belə deyə, regulyasiyada rolu çox böyükdür. Yəni, mitoxondrida, yəni ATF sintezindən başlamış hüceyrənin öz belə deyək, istehsal etdiyi maddələrə gələnə qədər hər birində enzimlərin, hüceyrə enzimlərinin rolu çox böyükdür və o yüzden də coenzim kompozitum preparatının burada rolu əvəz edilməzdir. Digər bir preparatımız glanda suprarenalis. Bu böyrək üstü vəz preparatıdır. Bu bizim belə deyək də, olmaz hormon alan xəstələrimiz üçün olmazsa olmaz dərmanlardan biridir. Belə ki, böyrək üstü vəzin zaten bu xəstələrdə artıq böyrək üstü kortizolun miqdarı həqiqətən də xeyli azalmış olur. Və ilkin müraciətdə bizim istədiyimiz müayinələrdən biri də qanda kortizolun miqdarıdır. Çünki bəzən xəstələrdə o qədər az miqdarda olur ki, yəni hətta müalicənin erkən mərhələlərində biz məcburən hormonal preparatlar, yəni dəstək vermək məcburiyyətindəyik. Ancaq bu müvəqqəti olur. Əlbəttə biz qanda suprarenaliz və kortizol inyel preparatlarının bircə istifadəsi ilə bu hormonal asılılıq problemini həll edirik. Digər bizim belə deyək, sağ əlimiz olan preparatlardan biri də paskarbindir. Yəni paskarbin bildiyimiz kimi natrium duzu şəklində, yəni qələbi sistemdə bir vitamin C-dir və vitamin C-nin həm detoksikasiya, böyük miqdarda vitamin C-nin həm orqanizmi detoksikasiya etmək funksiyası, həm kollagen sintezində iştirakı, həm də iltihabi proseslərdə iştirakı, yəni bu preparatı bizim üçün əvəz edilməz edir. Və vitamin C-ni biz xəstələrə 3-5 deyil, yəni uzun müddət təyin edirik. Əvvəlcə, əlbəttə iltihabi prosesi söndürmək üçün həftədə 2 dəfə olmaqla təyin edirik. Sonraki həftələrdə isə uzun müddətə həftədə 1 dəfə olmaqla təyin edirik. Flagenzim və ya vabenzim preparatı. Bu enzim preparatıdır. Çox təəssüf ki, hal-hazırda yəni vəziyyətlə əlaqədar olaraq bu preparatların belə deyək, ölkəmizdə xəstələrə çatması mümkün deyil. Biz onun oxşar belə deyək də, formalarını istifadə etməyə çalışırıq, daha uyğun olanları. Alfa lipoy turşusu da birləşdirici toxuma zədələrinin götürülməsində, xüsusilə ürək damar sistemində, yəni bildiyimiz kimi reumatoid artritdə kardiovaskular sistemi zədələdiyi üçün alfa lipoy turşusunun istifadəsi də bu xəstələrdə məqsədə uyğundur. Ümumiyyətlə bizim integrativ tibbi müalicəsində əsas məsələ xronik iltihabdır, yəni sona çatmamış iltihabdır. Yəni sona çatmamış iltihabı biz necə bir aşkar eləyə bilirik? Yəni xronik ağrılar və yaxud da ara sıra ağrıların periodik olaraq təkrarlanması, bundan sonra başqa birləşdirici toxumada gedən fibroz və degenerasiyalar, əzələ spazmları və həmin orqanın funksiyasının itirilməsi və ya zəifləməsi, bunlar hamısı orqanizmdə nəsə xronik bir sonlanmayan iltihabın getdiyini göstərir və kliniki olaraq da xəstələrin belə deyək, yaxşılaşması üçün əlbəttə müalicələrlə yanaşı bizə əsas vacib olan yəni nəticədir. Və bu nəticələrdə də xəstənin qeyd etdiyimiz kimi həkim üçün birinci diaqnozunun qoyulması, sonra müalicə metodlarının seçilməsidir. Həmçinin belə deyək, daha az diqqət verilsə də çox böyük əhəmiyyətə malikdir xəstələrin məlumatlandırılması. Yəni bu xəstəliklər kronik xəstəliklərdir və xəstələrin uzun müddət
belə deyək də, hətta belə deyək, reumatoloqlar sanki həkimlərlə qohum olur, xəstələrlə qohum olurlar. Yəni, uzun müddət kontaktda olur. Bu xəstələrin, yəni biz çox görürük. Xəstə bəzən dərmanı yazırsan, məsələn, əlbəttə sonsuz sayda yazmaq mümkün deyil. Müəyyən miqdarda olması lazımdır. Məlumatlı olan xəstələr daha yaxşı müalicə olunurlar. Həmçinin əlbəttə xəstə, məsələn, ilk gələn xəstələr deyirlər ki, doktor, mən nə vaxt sağalacağım? Yəni, əlbəttə bir həkim üçün bizim bu cəhətdən reumatoloqların belə deyək də, biraz belə bəxti gətirməyib deyim. Yəni, bu xəstələrə belə çox ümid verə bilmirik. Çünki bu xəstəlik kronik xəstəlikdir. Nə qədər yaxşı müalicə etsələr də, xəstələrdə remissiya almaq mümkün olsa da çox tez-tez residivlərə rast gəlinir. Ona görə də xəstələrin buna hazır olması, yəni xəstələrin əhval ruhiyyəsinin yəni, düzgün olması da müalicənin nəticəsinə təsir edir. Hələ də ki, biz bilirik ki, yəni neuroendokrin sistemin immun sistemə təsiri nə cürdür? Onu nəzərə alsaq, xəstələrin motivasiyası və məlumatlandırılması böyük rol oynayır. Və hal-hazırda tibbin, belə deyək də, müasir tip çox inkişaf edib və tarixdə antibiotiklərin kəşf edilməsinə bərabər tutulan bioloji gen mühəndisliyi preparatları kəşf olunub. Bilirsiniz, rituximab, TNF blokatorları, embrel və digər bunlar ibtidai nümadələrdir. Yəni, bu reumatologiyada bir inkişaf bir erası oldu demək olar ki, yəni xəstələr, ümidsiz xəstələrin çoxuna bir ümid oldu. Amma bildiyimiz kimi xəstələr buna bioloji dərmanlar deyə bilirlər. Bəzən onların, məsələn, bilirlər hormon ziyandı, metotreksat ziyandı, ancaq bu preparatların onlardan qat-qat ziyanlı olduqlarını da bilmirlər. Bəli, bu target terapiyadır, hədəf terapiyadır, amma yəni hətta klassik tibdə belə onlar ancaq digər metotreksat qrupu dərmanlar təsir etmədikdə yazıla bilir. Çox təəssüf ki, bəzən yəni bilmirəm məlumatsızlıqdan mı ya xəstələrin tələbinə görə bəzən hətta ilkin olaraq bu müalicə dərmanlardan başlanılır xəstələrə pasiyent reumatoid artrit xəstələrə. Yəni bu qətiyyən doğru deyil. Yəni bu dərmanların yalnız metotreksata cavabsız olan xəstələrdə başlanmalıdır müalicəsi. İkinci də bu xəstələrdə birbaşa limfositlərə və immun həlqənin belə deyək, kökünə təsir etdiyi üçün tamamilə oradan blokada edir. Yəni bizim bir reumatoloq professorumuz da dedi, sanki ştab, yəni limfositlərin ştabını dağıdır. Ancaq bu limfositlər düzdür, reumatoid artriti yaratsa da belə deyək, axı bunun orqanizmin digər funksiyaları da var. Ona görə də bu xəstələri belə deyək, 6 aydan bir vərəmə görə, hepatitlərə görə yoxlanması, hətta bəzi bu dərmanların kiçik xəstəliklərini yaratması da inkar edilmir. O yüzden de yani bura kadar gedib çıxmaq heç arzu olunmur. Ancaq hər halda bir xəstələr üçün bu da bir ümid bir dərmanlarıdır. Ən çox istifadə olunan xəstələr arasında əlbəttə MPVS dediyimiz qeyri-steroid iltihab əleyhinə preparatlardır. Yəni bunların hətta seçiciləri belə uzun müddət istifadədə mütləq mədə bağırsaq sistemində patologiyalar yaradır. Yəni, qeyri-iltihab əleyhinə, qeyri-steroid preparatlarının mədə bağırsaq sisteminə təsirini, yəni mənfi təsirini heç nə ilə qarşısını almaq mümkün deyil. Yəni, çox təəssüf ki, hal-hazırda bizim xəstələr də ancaq aptekə müraciət edib, oradan öz dərdlərinə bir çarə tapdıqlar üçün ən çox istifadə etdikləri dərmanlar budur. Yəni, nizamsız şəkildə seçmədən çox uzun müddətə istifadə edirlər və bu xəstələrdə belə deyək, ancaq simptomatik təsir göstərə bilir. Yəni ağrının belə deyək, beyinlə alqılama hissəsində blokada edir. Həmin iltihab ocağında çox da uzun müddətli bir iltihab əleyhinə təsiri göstərə bilmir. Və yan təsirləri isə həm nəzərə alsaq ki, bu xəstəliklər yaşlı insanlarda da rast gəlinə bilir və bu qrup dərmanlarında ürək damar sisteminə necə böyük mənfi təsir göstərdiyini biz bilirik və bəzi kardioloji xəstəliklərə də əks göstərişdir bu qrup dərmanlar. Yəni, əlbəttə ki, təhlükəsizlik müalicənin belə deyək də, bir prinsipi də ziyan vurma deyərək müalicədir. Yəni, ziyan vurmamaq üçün də bu dərmanlar mümkün deyil. Yəni, onları uzun müddət istifadə edərkən mütləq şəkildə xəstə onun əlavə təsirlərindən hətta mədə qan axmasına qədər gedib çıxara bilən hallara gətirir.
Və akademik təbabətlə bioregulator dərmanların fərqini əlbəttə ki, yəni, təsirindən başlayaraq tam fərqlidir. Belə ki, orada ancaq simptomlara, yəni sadəcə xaricə çıxan əlamətlərə təsir edilir. Ağrıysa ağrını kəsilir, şişkinliksə şişkinliyi aparılır. Ancaq davamlı bir nəticə orada əldə etmək mümkün deyil. Çünki bu xəstəliyin patogenezinə heç bir təsiri yoxdur. Digər biz bir dəqiqə slaytlarda bir şey görəndim. Bizim bir digər metod, bu ortaq metoddur. Ona görə birlikdə bu barədə məlumat verib, sonra Bechterev xəstəliyi haqqında da qısa bir məlumat vermək istəyirəm. Bu müalicə, inteqrativ tibbin biz müalicə metodlarını saydıq, yəni təsirlərini və istifadə olunan qrup dərmanları. Digər bir metod isə fotodinamik terapiyadır. Fotodinamik terapiya əlbəttə, belə deyək, dövlət reyestrində olan bir müalicə metodudur. Dəniz yosunlarından alınmış radoxlorin preparatı əsasında aparılır. Yəni, radoxlorin preparatının tərkibi dəniz yosunlarının ekstraktıdır. Dəniz yosunları normalda təbiətdə dənizin günəş düşən hissəsində bitir və orada oksigeni, günəş işığını alaraq fotosintez prosesi həyata keçirir və oksigen xaric edir. Həmin bu xlorin G, yəni həmin prosesi həyata keçirən substrat da bu maddədədir və bu maddə xəstənin vena daxilinə yer edildikdə bir qida preparatı olduğu üçün onu sürətlə bölünən hüceyrələr alır, yəni proliferasiya edən sürətlə bölünən hüceyrələr və həmçinin də bu iltihab hüceyrələri onu öz daxilinə qida kimi qəbul edirlər və bir saat xəstə gözləyir. Nə üçündür bir saat? Bu bir saatda o xəstə toxumaları, o maddəni daha çox udur, daha çox içində toxluyur. Sağlam hüceyrələr isə bunu istifadə etmədiyi üçün, yəni hüceyrəyə daxil olmadan hüceyrə arası məsafədən bir saat ərzində yürüyüb xaric olur. Və beləliklə hədəf bir müalicədir. Bu da target terapiya. Və bir saatdan, saat yarımdan sonra xəstə xırda diodlu, yəni günəş işığını əvəz edən aparata daxil olur müalicə otağına və orada həmin nahiyələr işıqlandırılır. Həmin hüceyrə daxilində o proseslər gedərək singlet oksigen xaric olur və bu oksigen də lipidləri peroksid yolu ilə parçalayaraq həmin hüceyrələrin apoptoz olması da gətirir. Yəni nekroz deyil də apoptoz yolu ilə tədricən sanki belə deyək, daxildən bir cərrah skalperi kimi xəstə hüceyrələri, toxumaları daxildən təmizləyir və bu çox qısa müddətdə, belə deyək, 2-3 prosedurdan sonra xəstələrdə tamamilə ağrının, şişkinliyin azalmasına, iltihabın azalmasına təsir edir və bu bir təbii maddə olduğu üçün heç bir əks göstərişi əlavə təsiri yoxdur. Yalnız yüksək qızdırma və dekompensasiya mərhələsində olan bir xəstə. Başqa heç bir əks göstərişi yoxdur. Və gün aşırı olmaqla icra olunur, heç bir ağrılı da deyil. Yəni xəstələr sadəcə sistemi qəbul edir. Bundan sonra heç bir ağrılı hissəsi yoxdur və bu müalicə belə deyək də artıq 5 ilə yaxındır bizim klinikada icra olunur və çox ən ağır mənim hələ də unuta bilmədiyim bir xəstə var. Yəni ki, ankilozan spondilit xəstəsi idi, gənc qadın uşaq dünyaya gətirdikdən sonra kəskinləşmişdi. O xəstə ilk gələrkən, yəni demək olar ki, kolyaskada gələsi bir xəstə idi, yoldaşının qoluna girib gəlmişdi, gənc olduğu üçün kolyaskanı özünə yaxın buraxmaq istəmədi. Yəni bir həftəlik prosedurdan sonra artıq xəstə heç kəsin köməyi olmadan, yəni zəif ağrılar əlbəttə var idi, yəni gəldi. Yəni bu müalicənin, belə deyək də, hətta qılavsız viruslara, göbələklərə də foto öldürücü təsiri var. O yüzden yəni xəstələr çox razılıqla bu müalicədən istifadə edirlər və çox vaxt heç belə deyək də, həkim təyinatını gözləmədən periodik olaraq ildə 2 dəfə, yəni bunun üçün müraciət edirlər bizim reumatoid artrit xəstələr. Digər qrup xəstəliyimiz əlbəttə ki, bu da gənc yaşda. Burada isə daha çox kişilərdə rast gəlinir. Spondilit çox gec diaqnozu qoyulan bizim xəstəliklərdən biridir. Yəni xəstənin xəstələnməyi ilə bir revmatoloqa gəlib diaqnozun qoyulması hardasa bir 10 ilə yaxın vaxt alır. Yaxşı halda 8 il. Çünki burada əsas əlamət bildiyiniz kimi aşağı bel ağrılarıdır, kürək ağrıları.
Yəni çox vaxt da xəstələrdə hələ bir yanaşı bir protruziya və xırda bir yırtıq olsun, bütün bu ağrıları onunla bağlayırlar. Halbuki bu ağrıları elə ilk andan da fərqləndirmək olar, sadəcə xəstənin şikayəti ilə. Yəni bir xəstəyə diqqətlə qulaq asılsa, bu xəstənin Bexterevə doğru getdiyini şübhələnmək olar. Bu xəstəlik ən çox 20-40 yaş arasında kişilərdə, cavan kişilərdə rast gəlinir. Hətta yeni yetmə yaşda, 12 yaşından başlanmış 12, 14, 15 yaşında oğlanlarda da rast gəlinir bu xəstəlik. Və xəstəliyin əsas fərqləndirici xüsusiyyətlərindən biri gecə ağrılardır və istirahət zamanı olan ağrılardır. Yəni, məsələn, bel yırtığında olanda xəstələr uzanınca istirahət edirlər, ağrıları azalır, yaxşılaşırlar. Daha çox ayaq üstə duranda ağrıyırlar, daha çox yol gedəndə, günün axırına doğru. Burada isə əksinədir. Xəstə uzandıqca, istirahət etdikcə ağrıları artır. Xüsusilə gecə, səhərə yaxın ağrılar olur və biz bunları iltihabi ağrılar deyirik. Və səhər yerindən qalxanda xəstənin, yəni reumatoid artritdə əllərində olduğu kimi, burada da bütün bədəndə onurğada tutqunluğu olur. Onun bir açılması xeyli müddət çəkir. Burada da belə deyək, çox bizi təəssüfləndirən xüsusiyyətlərdən biri də odur ki, bu xəstəlik də çox tez əlillik verir. Və o yüzdən də biz qeyd etdim də 20-40 yaş arası gənc kişilərdə olur. Xəstənin həyatının belə deyək ki, ən aktiv iş güzar dövründə bu xəstəliyə tuturanda xəstələr iş qabiliyyətini itirirlər və çox erkən əlilliyə gətirir. Yəni xəstələr bu şəkildə gördüyümüz belə deyək ki, etapları keçir. Yəni bu gördüyünüz, inanın o şəkli qoymaq biraz istəmədim həqiqətən. Çünki yəni elə bir vəziyyətə gəlmişdi ki, xəstə tamamilə, yəni su belə ancaq su uda bilirdi, duru yeməkləri uda bilirdi. Yəni baş o qədər önə əyilmişdi ki, ankilozdan. Yəni o xəstənin başını düzəldib ona bir tikə yemək vermək çox böyük problem olmuşdu. Yəni çox təəssüf ki, bu xəstəliyin də belə deyək, diaqnozu, müalicəsi düzgün getmir, aparılmır. Xəstələr öz başına müəyyən naftalana, fizioterapevtik prosedurlara gedirlər, isti. Yəni bu isti, masaj yaxşıdır, xəstəni rahatlayır əlbəttə, yerli spazmı götürür, xəstə bir 10 gün, 2 həftə yaxşı olur, amma sonra elə bir geri dönüş olur ki, hər dəfə də xəstənin belə deyək də, fəqərələri get-gedə, daha çox boyun, bel fəqərələri zədələnir. Ancaq birinci əlaməti olaraq sakroiliyof oynaqda sümük ödəmi, oynaq yarının nahamar olması, rentgenoloji olaraq biz bunu görməyəcəyik. Yəni biz istəyiriksə bu xəstəliyi erkən mərhələdə aşkar etmək, yəni şübhələr olarsa xəstəni mütləq MRT-yə göndərmək lazımdır. Çünki ilkin dəyişiklikləri biz ancaq MRT-də görə bilərik. Və burada da bir irsi meyillik var. Bilirik ki, HLA B27 genlərinin tapılması, bizdə də burada deməli klinikamızda Afgen genetik laboratoriyanın köməkliyi ilə biz bu müayinəni keçiririk və demək, diagnostik kriterlərdən biri deyilsə də ancaq istifadə edilir. Yəni onu da bir göz önündə tutmaq lazımdır, əgər pozitiv çıxıbsa. Və bu genlər də ata xətti ilə ötürülür, yəni yaxın qohumlarda olarsa bu risk artır və xəstələrdə iltihab eyni bir reumatoid artrit tipdə bir iltihab sadəcə daha çox oynaq fəqər arası oynaqlarda, fəqərə çıxıntıları arasındakı oynaqlarda, fasit oynaqlarda və fəqərə arası disklərlə fəqərənin cismi arasındakı bitişmələrdə yaranır. Və bu iltihab sonradan fibrozlaşmaya, çapıqlaşmaya və sonda da ankilozlaşmağa gətirib çıxarır və xəstələrdə ən sonda bambuq ağacı deyilən sərt bir onurğa yaranır. Yəni onu görən həkimlər, rastlanan həkimlər əlbəttə bilir. Yəni bu xəstənin yəni boynuna belə toxunarkən, yəni onu hərəkət etmək istəyəndə sanki bir betona toxunursan. Yəni o dərəcədə bir sərt toxuma ilə rastlaşırsan ki, ancaq onu qeyd edim ki, bu təkcə onurğada baş vermir bu proses. Əlbəttə ən çox bizim gördüyümüz odur. Ancaq digər periferik oynaqlarda da başlaya bilər. Məsələn, ankilozlaşan spondiloartritin ən çox əlamətlərindən biri də topuq oynağında axilles və tərin iltihabı. Çünki bunlarda intezitlər çox olur. Ən çox da axilles və tərinin inteziti. Bundan başqa gözdə iltihab, uveit, məsələn, xəstələrdən soruşanda onun əlaqəsini də başa düşmürlər. Yəni göz nədir, onurğam ağrıyır, gözün nə əlaqəsi var? Çox böyük əlaqəsi var. Yəni aortanın iltihabı, uveit,
bundan başqa entezitlər, bunlar ankilozlaşan spondilitin əlamətlərindəndir. Bəzən də onurqadan kənar əlamətlər daha qabar üzə çıxa bilir. Ankilozlaşan spondil artritlər və yaxud da spondil artropatiyalar böyük bir qrupdur. Bizdə ancaq belə deyək, Bechterev xəstəliyi bilinir. Yəni bu belə deyil. Bu spondil artropatiyalar iki böyük qrupa bölünür. Birinci qrup idiopatik spondil artritlərdir. Bura Bechterev xəstəliyi aiddir. Birincilidir bunlar. İkincililər isə alt qrupları. Psoriatik artrit, reaktiv artrit və iltihabi bağırsaq xəstəlikləri ilə müşahidə olunan spondilitlər. Yəni kron və ulseratif kolit. Bu xəstələrin haradasa bir 80%-ində spondilit yaranır. Sadəcə bəzən hətta xəstələrin bu xəstəlikdən daha öncəsində spondilit əlamətləri olur. Sonradan bağırsaq iltihabı xəstəlikləri üzə çıxa bilir. Ancaq bizim klinikada bu xəstəliklərlə bağlı əlbəttə çox böyük bir yeniliklər var. Bildiyiniz kimi bizim həkimimiz Arzu xanım bu xəstəliklərlə çox belə deyə ətraflı məşğul olur və ona görə də bizdə spondilitlə xəstələr müraciət edərsə mütləq mədə bağırsaq sistemi yoxlanılır və kron ulseratif kolit olan xəstələrdə də yanaşı olaraq spondilit. Ümumiyyətlə inteqrativ tibb müalicəsi ona görə unikaldır və ona görə nəticələr belə deyək, uğurludur ki, burada xəstənin bir simptomu və yaxud da bir sistemi yoxlanılmır. Yadıma gəlir, məsələn, mən dəfə reumatoid artrit gənc bir xanım müraciət etmişdi. Yəni, mən o mədə bağırsaq sistemini müayinə edib suallar verərkən, yəni, belə çox həvəssiz cavab verir ki, doktor, onun nə daxili var, mən əllərim ağrıyır, mən belim ağrıyır. Yəni sonralar özü yadına salıb əlbəttə şey edirdi ki, yəni mən heç bilməzdim ki, yəni bu qədər əlaqəlidir. Əlbəttə orqanizmin bir bütüncül yanaşma bu inteqrativ tibbin əsasıdır və bizim hər bir xəst müalicə olunmuş deyək də xəstənin uğurunda bütün həkimlərin rolu var. Yəni həm belə deyək, mədə bağırsaq həkimi, həm nevropatoloq, həm endokrinoloq, həm fizioterapiya, həm nutrisioloq. Yəni bunlarsız müalicə, həm azon terapiya, yəni osteopatiya hər biri, hər birində xəstənin müalicəsində öz yeri var və ona görə də bu müalicələr fərqlidir və uğurludur. İndi qeyd edək, spondilartropatiyalar müalicəsində inteqrativ tibbin rolunu. Əlbəttə burada da birinci yerdə mühitin dəyişilməsi durur. Yəni mühitin dəyişilməsi olmadan kronik iltihabı sonlandırmağı mümkün deyil. İmmun sistemi, yəni asidozun hüceyrəyə və hüceyrənin fəaliyyətinə o qədər mənfi təsirləri var ki, yəni onu saymaqla belə deyək bitməz və o yüzdən də biz Alkala N preparatı xəstələrin bu tip autoimmun xəstələrin və həmçinin də ankilozan spondilit xəstələrinin müalicəsində yəni bizim bir nömrəli preparatımızdır. İkinci, biz çox istifadə edirik Bechterev xəstəliyinin müalicəsində, yəni daha çox istifadə edirik yerli homosinatriyada. Və homosinatriyada preparatlardan, hansı preparatlardan istifadə edirik? Daha çox istifadə etdiyimiz preparatlardan əlbəttə birincisi farmasandır. Farmasan, mən bildiyiniz kimi, qırmızı meşə qarışqası turşusudur və əzəldən də reumatik xəstəliklərin və əzələ ağrılarında istifadə olunan bir preparatdır. Və dərman forması olaraq da, yəni xəstələrə qəbul etmək asandır. Çünki hər bir formada həm inyeksiyası, həm damcı formasında bu dərmanı xəstələr qəbul edə bilər. İkinci, Bechterev xəstəliyi müalicəsində ən çox istifadə etdiyimiz dərman preparatlarından biri də Nigersandır. Nigersan bu bir belə deyək, böbələk preparatıdır. Daha çox vərəm və paravərəm infeksiyalarına qarşı immunoloji müdafiə mexanizmlərini aktivləşdirir. Ancaq həmçinin də ümumi degenerativ proseslərin qarşısının alınmasında və nəzərə alsaq ki, burada da onurqada gedən degenerasiya prosesləri çox üstünlük təşkil edir və burada hal-hazırda biz onun sitrakel preparatı ilə kombinasiyasını yerli homosinatriyada çox geniş istifadə edirik və istifadə forması da
Evet, biz daha çox ampuller forma istifadə edirik. Amma uzun müddətli müalicədə əlbəttə digər formalar, bağırsaq üçün şamlar və damcı da istifadə etmək mümkündür. Digər bizim bir unikal preparatımız da xrizasandır. Xrizasan preparatının demək bilirik ki, biz alınır plasentadan. Yəni, plasenta çox unikal bir belə orqan da demək olar ona. Yəni, üzərində onun iki səthini qeyd etmək olar əslində plasentanın. Yəni, bir döl tərəfi, bir də ana tərəfi. Yəni, biz bilirik ki, insan, hər bir insanın orqanizminin genləri müxtəlifdir. Yəni, ana bətnində olsa da uşaq, artıq onun genetikası, zülalları tam fərqlidir. Amma anada tam fərqlidir, ancaq ona qarşı antitirlər yaranır da əslində. Yəni, uşağı zədələmir. Çünki plasentada xüsusi həmin o antitirlərə qarşı bir antitirlər var ki, həmin anada yaranmış bu yad zülallara qarşı, çünki uşağın həyat məhsulları ana bətninə daxil olur da, o zülallarda informasiya almış immun sistem onlara qarşı antitirlər hazırlayır, çünki yad bir maddədir. Ancaq plasentada o qoruyucu funksiya var ki, həmin antitirlərin dölə keçməsinin qarşısını alır və bu çox unikal bir preparatdır. Həmçinin onun içərisində belə deyək, həm hüceyrə enzimləri, həm qan dövranına təsir edən, bundan başqa orqanizm ümumiyyətlə oksidləşmə prosesində, hüceyrə tənəffüsündə iştirak edən bütün enzimlər var və regenerasiyada və dediyimiz kimi degenerativ proseslərdə zədələmiş toxumaların bərpasında bu xrizasan preparatı çox yaxşı effekt verir. Bundan başqa dediyimiz bu sxemlər əlbəttə qələbləşdirici bəhriz, yəni olmazsa olmazımız, yəni integrativ tip müalicəsi alan xəstənin qidası çox önəmlidir yəni, və o yüzdən də bu xəstələrin qidaya əməl etməsi professional olaraq dieta təyin edilib nutrisiyolog tərəfindən və o qidanın əməl etməsi xəstələrin müalicəsinin əsas hissəsidir. Digər kombinasiyalardan Natahel preparatı, Sanovislə, Nikersanı qeyd etdim, Mukahel, qan dövranı və koenzimlə birlikdə hüceyrə enzimlərinin və hüceyrə funksiyalarının bərpa edilməsi. Qastra, əgər bu spondilitlər bağırsaqla ilişkidirsə, bu zaman sanokelmik, sanokelpoli yanaşı olaraq istifadə edilir və əlbəttə ki, lipispor preparatı omega-3 ümumi bir omega-3-lərin anti-iltihab təsirinə əsaslanır və bu preparatları bu xəstələr uzun müddət qəbul etməlidirlər. Bu inyeksiya nöqtələri fərqli revmatoloji xəstəliklərdə bizim istifadə etdiyimiz nöqtələrdir. Yəni, burada məsələn, quna, cumo, small joint və yaxud da ki, digər dextri və intezitə aid olan traumel, farmasan preparatlarının yerli yer edilməsi istifadə olunur. Ümumiyyətlə, quna preparatları da şifahidə olsa söyləyim. Hal-hazırda bizi də, yəni bildiyiniz kimi, elmi araşdırma mərkəzi olduğu üçün daha dərin laborator müayinələr aparılır və bu xəstələrə biz iltihabın istiqamətini daha dəqiq hədəfini müəyyən etmək üçün iltihab sitokinlərinin müayinəsini apara bilirik. Yəni interleukinlərin 1, 4, 10, 17, 6, TNF, TGF, alfa, yəni bu kimi interleukinləri və iltihab mediatorlarını laborator təyin edib və hansının üstünlüyü olarsa, o zaman həmin quna preparatının təyin edilməsi çox böyük uğurlara səbəb olur. Bildiyiniz kimi, yəni quna preparatları da homeopatik hazırlanır və xəstələrdə heç bir əlavə təsir göstərmədən uzun müddət istifadəsi mümkündür. Yəni, məsələn, quna anti-il preparatının sonra TNF alfanın, TGF alfanın istifadə edilməsi də bu xəstəliklərin müalicəsində çox kömək edir bizə. Bu da xüsusi nöqtələrdir. Yəni, beyin nahiyəsində homosiniatriya etdiyimiz preparatlardır, nahiyələrdir. Bu isə podagra xəstələrində yerli olaraq çox yəni, gözəl effekt verir traumel farmasan qarışığının və biz bundan da vakain də əlavə edirik. Yenə də deyirəm, ağrı kəsici kimi deyil, nevral terapiya kimi yerli sinir bilirik ki, orada
natrium monohlorat dozları sinir uclarını çox qıcıqlandırır. Yəni onların elektron mikroskopda görünüşünü görsəniz, çox iki uclu dozlardır, kristallardır. Yəni çox dəhşətli dərəcədə ağrı verir xəstələrə. Yəni o dərəcədə yəni böyük bir ağrılar olur ki, xəstənin həmin ayağına hətta belə deyə mələfə sindromu deyilə, mələfə belə toxunması mümkün olmur. Yəni bir iki inyeksiyadan sonra ağrılar kəskin surətdə azalır. Diqqətinizə görə təşəkkür edirəm. Bu qədər. Suallar varsa buyurun. Leyla Hanım vardı. Kəmilə xanım, çox sağ olun sizə. İndi suallar olacaq. Buyurun. Axşamınız xeyir Kamilə xanım. Hər vaxtınız xeyir. Eşidirsiniz məni? Bəli, bəli eşidirəm. Çox təşəkkür edirəm öz adımdan, Elmi Şöbə adından. Çox sağ olun, çox ətraflı məlumatlar üçün. Həkimlərin də hər birini salamlayıram. Keçək suallara. Bəli. Belə bir sual gəlmişdi ki, əgər aso normaldırsa, amma oynaqlarda ağrı varsa, daha doğrusu reumatoid faktor normaldır, amma aso yüksəkdirsə, tək asoya görə reumatoid artrit diagnozu qoymaq olarmı? Oynaqlarda ağrı varsa, var da, yəni... Bəli, başa düşdüm. Belə deyil. Birinci, onu qeyd edim ki, aso antistriptolizin o antiteli, bu revmatizm daha çoxdur. Kəskin revmatik qızdırma və yaxud da ürəyin xronik revmatik xəstəliyinin analizidir. Bunun revmatoid artritin diaqnozunda heç bir rolu yoxdur. Yəni revmatoid faktorun var. Seri aktiv zülalın aktivlik dərəcəsini təyin eləmək üçün və yaxud da şiddətini təyin eləmək üçün bir rolu var. Ancaq asonun revmatoid artritdə heç bir rolu yoxdur. Revmatizmdə rolu var. O da kiçik kriterlərə girir. Bildiyimiz kimi, revmatizmin 5 böyük kriterisi var. Diagnostik kriterisi, kardit, revmatoid düyünlər, xoreya vs. Ancaq aso kiçik göstəricilərə aiddir. Və onun da yüksək olması da hələ revmatizm deyil. Çünki bir dənə asonun yüksək olması heç vaxt o diagnozu qoymağa icazə vermir. Və ümumiyyətlə, insanın orqanizmində o streptokok infeksiyası düşəndən 4-6 həftə ərzində o yüksək titrdə qalmalıdır, qalacaqdır. Yəni, orqanizmin normal immun cavabıdır. Sonra 4-6 ay ərzində yavaş-yavaş o antitellər orqanizmdən çıxacaq. Ancaq profilaktik olaraq ağrı varsa, belə bir şübhə də varsa, sanofi-strepi istifadə etməsini məsləhət görərdim. Natahel və sanofi-strep birlikdə. Autoimmun xəstəliklərdə mikrobiomun rolu son dönəmdə öyrənilən bir mövzudur. Revmatoid artritin inkişafında Prevotella bakteroides nisbətində artım xüsusi önəm daşıyır. Mikrobiomun müəyyən olunaraq xəstəliklərin müalicəsində istifadə olunması yaxın gələcəkdə mümkündür. Onu çox gözəl sualdır. Bəli, mümkündür. Hətta nəinki xəstəliklərin, insanların, məsələn, bağırsaq mikroflorasının öyrənilməsi o xəstənin belə xasiyyətinə qədər belə araşdırmağa və yaxud depresiyadadır deyil və yaxud da gələcəkdə hansısa bir ciddi xəstəliyə gedir bu xəstə, onu göstərə biləcək vəziyyətdədir və bütün dünyada hal-hazırda bu araşdırılır və o yüzdən də bizim də autoimmun xəstəliklərin müalicəsində bağırsaq funksiyasının, florasının yəni sağlam olması mühüm müalicə yerlərindən biridir və hər zamanda istifadə olunur yanaşı olaraq bildiyiniz kimi Arzu xanım həyata keçirir bağırsaq florasının, möhtəviyyatının, bağırsaq florasının köçürülməsi.
yəni bakteriyaların kötürülməsi, yəni əvvəl ondan öncə də hansı bakteriyaların bağırsaqda olub olmadığı təyin edilir. Yəni nəcisin əkilməsi, BRT müayinəsi vasitəsilə təyin edilir. Sonra həmin xəstəyə uyğun olan flora endoskopiya vasitəsilə bağırsaq və yoğun bağırsaq və 12 parmaq bağırsaq nahiyəsinə yer edilir. Elə bir müalicə metodu da var. Aha. Revmatoid faktor və aso tam normanın yuxarı həddindədirsə, uşaqda nə etmək lazımdır? Ağrı və oynaqla bağlı heç bir şikayət yoxdur. Bu zaman bayaq mən də qeyd etdim. Bizdə bəzi xəstələr, yəni digər sahələrdə bəlkə də yoxdur. Yəni müşahidəyə götürülür bu xəstələr. Ümumi sağlamlaşdırıcı bir şeylər o xəstəyə etmək olar. Yəni lor orqanların müayinəsi, məsələn, əsnəkdən yaxma götürüb orada patoloji floran olub olmadığını öyrənib, həmin flora əgər varsa ona qarşı sanum preparatlarını, sanofillərini təyin etmək olar. Sonra bağırsağını disbakteriyoza görə yoxlayıb bağırsaq florasını bərpa etmək olar. Vitamin və mikroelementlərin çatışmazlığı varsa onu bərpa etmək olar uşaqda və əlbəttə ki, bir müddət də müşahidədə saxlamaq lazımdır. Ancaq digər ağır bir preparatların qəbulunu məsləhət görməzdir. Aha. Seriaktiv zülal, aso normal, revmatoid faktor normal, amma klinika revmatizm xəstəliyi kimidir? Bu halda nə etmək lazımdır? Yəni, əlbəttə xəstənin yaşını uşaqdır, belə başa düşdüm, yoxsa böyüyə aiddir. Yəni, biz necə onu həkimlər bəri başdan bir şəkildə ayıraq orada. Yəni, aso ilə revmatoid faktor aso revmatizmə aid bir kriteridir. Revmatoid faktor isə revmatoid artritə aiddir. Yəni, revmatizm olan xəstədə biz revmatoid faktora baxmırıq RF-yə. Onu revmatoid artrit xəstələrinə baxırıq. Ancaq revmatizm isə bu xəstə, yəni asonun yuxarı həddidirsə də, dediyim kimi, normalda bu yaxında xəstə angin olur və yaxud da bir infeksi keçirsə, o 4 ay ərzində, 4 ay ərzində yüksək olacaq. Buna görə müalicə təyin etmək olmaz, ancaq dediyim kimi, yəni yanaşı olaraq dezintoksikasiya, drenaj, detoks prosedurlarını yəni, qəbul edə bilər, yəni bizim unikal detoks kit qəbul edə bilər, traumel, limfomiazot, nuksvomika və yaxud da ki, xəstənin şikayətlərinə uyğun, yenə də seçmək lazımdır. Məsələn, xəstə var, bəzən deyir, tez-tez boğazım ağrıyır. Bu zaman xəstəyə əlbəttə bir uzun müddətli natoxil, sanoxil strepi təyin etmək məsləhət olardı və yaxud da mədə bağırsaq sisteminə. Yəni, hər ayə fərdi olaraq immun sistemini modulyasiya etmək məsləhətdir, nəinki digər bir preparatları qəbul etsin. Aha. Revmatoid artritdə hormon sxemi necədir? Valla onu indi bizdə mövzumuz inteqrativ tiblə müalicədir. Amma indi belə vəziyyət gərəkdirirsə, onu qeyd edim ki, artıq bütün dünyada klassik təbabətdə də, yəni belə deyək, birbaşa revmatoid artrit xəstəliyi üçün deyirəm, digər revmatik xəstəliklərə demirəm onu. Revmatoid artrit xəstəliyində hormon yalnız keçici sürə vaxt istifadə olunur. Yəni 1-2 ay. Ta ki, əsas müalicə gələnə qədər. Yəni əsas müalicə düzgün təyin edilibsə, o xəstə 1-2 aya hormonu belə deyək, tərcih etməlidir. Yəni hətta klassik təbabətdə də elədir. İnteqrativ təbabətdə hansı preparatları istifadə etməklə hormonal asıllığı azaltmaq və ya hormonal preparatların sutqalıq dozasını azaltmaq olar? Burada qeyd etdiyim kimi, ümumi iltihabi prosesi də təsir etmək lazımdır. Yəni, qələbləşdirmə, mühitin qələbləşdirilməsi və digər bioregulyasiya mexanizmləri. Ondan başqa isə bizim unikal preparatlar glandula suprarenalis və kortizonil. İkisinin birlikdə müştərək olaraq həftədə 2 dəfə əzələ daxili, vena daxili istifadə edilsə bir uzun müddət. Yəni artıq böyrək üstü vəz aktivləşib özü kifayət qədər kortizol istehsal edəcək. Aha. Podagra xəstəliyində trombositlər və laxtalanma vaxtı necə dəyişir? Podagra xəstəliyində ümumiyyətlə podagra xəstəliyi tək oynaq xəstəliyi deyil. Bu xəstəlik, podagra xəstəliyi keçmişdə belə deyək, varlıların xəstəliyi də adlandırırdılar. Çünki daha çox ətliyən insanlarda rast gəlinirdi. Bu xəstəliyi olan insanlarda yanaşı olaraq mütləq surətdə hiperxolesterinemiya
və hipertoniya xəstəliyi yanaşı olaraq rast gəlmir. O yüzden də əlbəttə ki, bunları nəzərə alsaq, qatlaşma istiqamətində gedəcəyini düşünmək olar. Yəni, elə gedir. Çünki həm xolesterin yüksək olur. Aha. Paskorbin şəkər xəstələrində istifadə etmək çətin olur. O zaman nə etməli? Yəni, nədən çətin olsun ki, paskorbin istifadəsində əsas orada glukoz 6 fosfodehidrogenaza fermentinin çatışmaması zamanı bir əks göstərişdir. Qalan hallarda yəni paskorbinin istifadəsi əks göstəriş deyil. Yəni, şəkər xəstələrində də düzdür, mən bu xəstəliyin müalicəsini maraqlamadığım üçün dəqiq deyəmirəm, ancaq mən bildiyim qədər istifadə edilir və əks göstərişdə deyil şəkər xəstələri. İstifadə edilir, hətta şəkər xəstələri ən çox oksidativ stresə səbəb belə məruz qalan xəstələr. Detoks preparatıdır həm də. Aha. Revmatoid artrit doktor, eşitmə zəifliyi verə bilərmi? Revmatoid artrit xəstəliyi birbaşa eşitmə zəifliyi verməz. Dolayı ondan dediyim kimi, gicgah çənə oynağını zədəliyir. Hər ikisini qoşa oynaq olaraq simmetrik zədəliyir. Bəlkə oradan o iltihab eşitmə sindirmə təsir edə bilərsə və yaxud da dolayı yoldan ümumiyyətlə revmatoid artrit xəstələri normal populyasiyaya nisbətən ateroskleroz onlarda 10-20 il daha tez əmələ gəlir. Yəni iltihab səbəbindən damar divarında damarlarda da iltihab olur və iltihab olan yerdə bildiyimiz kimi qoruyucu məqsədlə xolesterin yastıqçıqları çökür. Çünki o iltihabı örtmək üçün. Və ona görə bu xəstələrdə ateroskleroz çox tez əmələ gəlir, gənc yaşda əmələ gəlir və ola bilər o səbəbdən təsir etsin. Həkim xahiş edir ki, zəhmət olmasa yazılı slayd və müalicə sxemini göstərin. Mən bilmirəm hansı slaydı istəyir, yəqin o əvvəldə olanı istəyirmiş. Yəqin, hə, bir dəqiqə. Sizə çətin deyil, doktor? Çevirə bilirsinizsə, çevirin, baxsın, aha, doktor. Birinci budur. Aha. Mən görə bilmirəm, sualları oxuyuram. Hə, keçə bilmirəm. Yox, görünür məncə, çünki bayaq da belə görürlər, yəqin. Podagra xəstəliyinin müalicəsi haqqında məlumat verərdiniz zəhmət olmasa. Elə bilirəm, məlumat verdiniz bu haqqda. Biraz verdim. Hə, podagra xəstələrində də birinci növbədə. Bir dəqiqə bağışlayın, iki sualda birləşdirim onu. Çünki bugün vaxtımız biraz azdır. Podagra xəstəsinin qidalanmasından da məlumat verin və müalicəsi haqqında da iki sual var. Podagra xəstələrinin elə qidalanması olan bir müalicəsidir. Yəni, bu elə bir xəstəlikdir ki, orada müalicə ilə qida eyni gücə malikdir. Hətta bəlkə deyərdim, qidalanma daha çox gücə malikdir, nəinki dərman müalicəsi. Bu xəstələrin zaten xəstəlikləri də kəskinləşməsi də elə çox vaxt qida ilə bağlı olur. Yəni, xəstələr qidada qüsura yol verərsə, yəni bir xətaya yol verərlərsə, bu zaman həmən xəstənin artıq səhərə yaxın belə tutması hazırdır. Axşam əgər pozubsa pəhrizini, səhərə hazırdır. Nədir bunların pəhrizi? Birinci növbədə spirtli içkilər. Yəni, spirtli içki qırmızı ətdən daha çox podagra tutması verir. İkinci növbədə yağlı qoyun əti, mal əti, quş əti, balıq əti. Yəni, onun fərqi yoxdur nə ətidir. Əsas odur, yağlı olmasın. Bu ətlər hamısına aid olacaq. Sonra qırmızı ət, sonra paxlalı bitkilər, babovu dediyimiz tünd çay, kofe, yağlı qızarmış qidalar, süd, bunlar tamamilə əks göstərişdir tutma vaxtı. Yəni tutma vaxtı tamamilə əks göstəriş. Yalnız tərəvəz tipdə qidalanma və bol maye qəbulu və həmin oynağı da hərəkətsiz saxlamaq. Yerli olaraq da traumel, parmasan yəni və navokain birlikdə istifadə edilməsi çox yaxşı effekt verir. Peroral olaraq da, yəni xəstələrin, yəni ümumiyyətlə sidik, qanda sidik turşusu ilə təyin edilir bu xəstənin şiddəti. Onu tam aşağı salmaq da olmaz, çünki sidik turşusunun bir çox müsbət rolu var orqanizmdə. O yüzden de ortada, normada saxlanması lazımdır. Yəni dərman preparatı olaraq da allopurinol aşağı dozadan başlanmalıdır, mütləq 100 mg-dan gündə 2 və ya 3 dəfə. Yəni kifayət etməsi o zaman yüksək dozalara
keçilir və əgər allopurinol effektsiz olarsa və yaxud da reaksiya verilərsə adenurik deyilən preparat var, onu istifadə edilir. Doktor, yəqin drenaj preparatlarımız da gedər ora, eləmi? Yəni biraz kəskinləşmə, dediyim kimi podagra bu xəstəliklər sərsində ən möhkəm ağrısı olan bir xəstəlikdir. Yəni sanki ayağını bir nəsə dişləyir, gəmirir, yəni belə çox dəhşətli bir ağrılar olur. Yəni o xəstələr belə deyək də ən belə deyək, elit cəmiyyətdən olsalar belə həkim qəbuluna tapçıqa ilə gəlirlər. Çünki dəhşətli bir ağrılar olur. O yüzden de həmin kəskinləşmə dövründə, yəni belə deyək, pəhriz bir başqadır, müalicə də başqadır. Biraz sakitləşəndən sonra biz drenajı verə bilərik. Yəni kəskin dövrdə yox. Quna preparatları xəstəliyin kəskin dövründə təyin olunur mu? Baxır xəstəliyə və preparata, məsələn, quna anti-il 1 FMF xəstələrində bəli kəskinləşmə bilirik ki, o da periodik xəstəlikdir, periodik tutmalar olur. Hətta kəskinləşmə vaxtı biz ona gün ərzində ardıcıl olaraq 6-7 dəfə hər saat başı belə 10 damcı təyin edirəm. Yəni çox yaxşı da xəstələrin tutmasının qarşısını alır. Digər preparatların istifadə etmirsiniz, doktor? TGF betdanı. TGF betdanı. Onu, yəni onu istifadə məlumatınız var, istifadə edirsinizsə biraz geniş məlumat verərdiniz, zəhmət olmasa. Bunu bayaq dediyim kimi xəstələrin elə bir müayinəsinə biz baxırıq, elə deyək də. Yəni interleukinlərin müayinəsi olunur, orada hansının üstünlüyü. Bəzilərini isə xəstəliyin patogenezinə görə seçirik. Məsələn, revmatoid artritdir, sonra spondilartropatiyalardır. Bunlarda quna anti-il 1-in üstünlüyü 1, 6 və 17-nin üstünlüyü daha çox olur. Yəni, amma yenə də hər bir şəxsdə fərdi olaraq da dəyişə bilir. Və belə unikal belə iltihab, əgər xəstə müayinə edə bilmirsə, məsələn, də indi hər yerdə o interleukinlər yoxlanılmır. Yəni, məsləhət görərdim ki, quna anti-il 1 preparatını istifadə etsinlər. Və bu il bir preparatında nəsə kəskinləşmə verəcəyindən qətiyyən qorxmasınlar. Yəni, əmin olsunlar ki, əksinə o xəstəliyin kəskinləşmə vaxtı daha tez-tez təyin edib, o kəskinləşmənin qarşısını almaq mümkündür. Aha. Podagra zamanı hansı dərmanların krem formasında istifadə etmək olar, yaxud yerli inyeksiya kimi? Yəni, traumel preparatı burada, belə deyək də, əvəz edilməzdir. Həm inyeksiya şəklində, həm yerli olaraq mazını kompres şəklində, hətta axşama doğru kompres şəklində, qalın şəkildə çəkib qoymasını tövsiyə edirik. Yəni, bizim dərmanlardan, əgər indi əl altında olmazsa, digər ağrı kəsici MPVS preparatlardan istifadə edə bilərlər. Amma ən yaxşısı traumel mazı və traumel farmasan inyeksiyasıdır. Aha. Bütün sakroileitləri Bexterevin başlanğıcı kimi qəbul etmək lazımdır mı? Sakroileitləri necə differensiyasiya etmək olar? Bəli, yəni bu belə deyək də elə asan iş deyil. Yəni o kifayət dərəcədə belə deyək də göz təcrübəsi tələb eləyir. O yəni o sakroileiti görəndə rəngində. Yəni onu artıq bəli, oradan nisbətən fərqləndirmək olur. Əlbəttə yanaşı olaraq biz xəstələrə boyun rəngini də istəyirik. Yəni orada fərqli yerlərdə sindesmofitlərin əmələ gəlməsi, məsələn, psoriatik artritdə asimmetrik sindesmofitlər olub onurğada. Məsələn, Bexterevdə isə bunlar simmetrik olur, belə deyək. Yəni sakroileit bunların hamısında olur. Amma qeyd etdiyim kimi İdiopatik birincili olan bizim Bexterev kimi bildiyimiz xəstəlik bir qrupdur. Digər alt qruplar psoriatik artrit, reaktiv artrit. Məsələn, reaktiv artrit biz bilirik ki, həm bağırsaq infeksiyaları, həm cinsi yolla keçən infeksiyalardan sonra ikincili olaraq reaktiv, yəni mikrobsuz iltihab olur orada. Həmin törədici mikrobların antigenlərindəki epitoplar belə, o oynaqların hüceyri antigenlərinin oxşardır deyin. Yəni, immun sistem o mikroba qarşı əmələ gətirdiyi antitellər bu dəfə xəstənin oynaqlarını zədəliyib. Yəni, o mikrobu müalicə eləyir dermatovenerologlar və yaxud da gastroenterologlar. Müalicə eləyirlər, bağırsaq təmizlənir, o infeksiyalar belə deyək də sakitləşir, remisiyaya keçir, amma oynaqlar sakitləşmir.
Çünki immun sistem bu dəfə mikrobları belə deyək tapmır, bütün hədəfini oynaqlara çevirir. Yəni fərqlidir. Orada da reaktiv, hətta FMF-də də spondilit ola bilir. Yəni onlar çox fərqlidir. Bir-birindən. Orada artıq yanaşı əlamətlərə baxmaq lazımdır. Məsələn, xəstənin dırnağına baxmaq lazımdır, dirsəklərə baxmaq, saç dibinə, çubuq psoriatik artrit başlaya bilər. Bundan başqa reaktiv artriti sorgulamaq lazımdır. Xəstədə bir qarın işləməsi və yaxud da CD-yə gedəndə bir problemləri var, yoxdur. Onu öyrənmək lazımdır. Sonra bağırsaqlarında tez-tez ishal var mı? Yəni o alt qrupu mütləq araşdırmaq lazımdır. Aha. Bizim klinikada, yəni bioloji təbabət klinikasında afgen genetik laboratoriyası yerləşir. Yəqin bu özü də köməklik edər FMF diaqnoz qoymağa. Bəli, bəli. Bizdə CDT deyilən, CDT 6 deyilən bir diaqnoz var. Afgen laboratoriyamızda icra olunur. Sonra HLA-B27 istifadə olunur. O da genetik laboratoriyanın müayinəsidir. Yəni bütün bunlar bizə diaqnozu qoymağa çox kömək eləyir. CDT 6 yəni reaktiv artritdə olan infeksiyaların PCR yolundan aşkarlanmasıdır. Bexteri xəstəliyində onurğa ətrafına blokada şəkilli hansı dərmanları istifadə etmək olar? Hə. Blokada deyərkən blokada deyil də homosinyatriya şəklində biz istifadə edirik və yaxud da biopunktura kimi istifadə etmək olar. Bu zaman traumin istifadə etmirik. Yəni patagradan fərqli olaraq, çünki bunların patogenezində TH1-lər üstünlük təşkil edir və traumel də TH1-ləri belə deyə artırdığı üçün o bizim işimizə yaramır. Bizim ən çox istifadə etdiyimiz həmin nahiyələrə citrahil, nigersan, limfamiazot, kartilago, krizasan kimi preparatları və navakain əlbəttə ki 2%-dir, 2 ml prokain və yaxud da navakain istifadə edirik. Aha. Aktiv fazada və qeyri-aktiv fazada hansı dərmanlardan istifadə olunur? Bu hansı bir sualdır. Yəqin ki, revmatoid artriti soruşur. Reino sindromunda hansı göstəricilər mütləqdir? Oradan başlayaq ki, reino, iki bir var reino xəstəliyi, var reino sindromu. Reino xəstəliyi, belə deyək də, tək hallarda az-az rast gəlinir. Ən çox yeniyetmə yaşlarda sinir sistemi ilə bağlı periferik spazmla olur. O, yəni yeniyetmə yaşı keçdikdən sonra da keçib gedir. Amma Reino sindromu bu bir ciddi əlamətdir. Çünki gələcəkdə Reino sindromu olan xəstələrin çoxunda sklerodermiya inkişaf edir. Yəni gələcək zamanlarda. O yüzden də yəni orada əsas kapilleroskopiyadır və kapilleroskopiyada dəyişilmiş kapillarların rastlanması. Bundan başqa həkim qəbulunda xəstənin əlini soyuq suya tutarkən, yəni periferik hissəsində barmaqların avazıyıb ağarması, solğun rəngdə olması, yəni bu Reino sindrom olaraq Reino'nu göstərməyə imkan verir. Yəni müalicəsi də hərəsinə uyğun aparılır. Bir də o sualınız var idi kəskin dövrdə və remisiya dövründə. Aktiv və qeyri-aktiv fazada. Aha, aktiv. Aktiv fazada biz dediyimiz kimi əsas məsələ revmatoid artritdə iltihabın sakitləşməsinə yönəlir. Bu dövrdə biz aktiv drenaj detoksikasiya etmirik qətiyyən. Yəni bu xəstəliyin daha da kəskinləşməsinə səbəb olur. Bu dövrdə bizim əsas istifadə etdiyimiz mühitin qələmləşməsi və 3 etaplı medazon hal-hazırda bizdə icra olunur. Yəni 3 etaplı azonlaşma hər xəstəliyə də uyğun skrimdə istifadə olunur. Yəni autoimmun xəstəliklərdə bir başqa, digər xronik xəstəliklərdə bir başqa istifadə edilir. Yanaşı olaraq mühitin qələbləşdirilməsi qeyd etdiyim kimi quna preparatlarının, yəni anti-IL-1, quna 10, yəni hərəsinə uyğun xəstəyə olaraq istifadə edilir. Əgər baza preparatı da varsa xəstənin alırsa, ona qətiyyən toxunmamağı məsləhət görürük aktiv vaxtı. Aktivləşmə keçdikdən sonra isə xəstənin qeyd etdiyim kimi, yəni biorequlyasiya mexanizmi ilə xəstəyə belə deyək yanaşırıq. Yəni pro-simbioflor preparatının qəbul edilməsi uzun müddət xəstələrdə iltihabi proseslərin sakitləşməsinə səbəb olur. Bağırsağın seliklik şasının bərpa edilməsi, bağırsaq florasının bərpa edilməsi,
biz bilirik bağırsaklar ne kadar büyük rol oynuyor immun sistemde. Yani delik bağırsağın bir hastada olması onun immun sistemi için her zaman bir yanan ocaqdır. Ve ona göre de onun bərpa edilmesi bu hastalığın remisiya dövründe aparılır. Çünkü daha belə deyək, hastalar rahatdır, preparatlar da azdır, yani bağırsak sistemi de daha rahatdır. Yani bu cür belə deyək, daha dərin immun sisteme təsirlər qalır remisiya vaxtında. Revmatizmdə bitsilinə qarşı allergiya varsa, nə ilə əvəz etmək olar? Valla, revmatizmdə ən yaxşısı nataxildir. Nataxil farmasan sxemi, yəni əvvəlcə inyeksiya şəklində, daha sonra tablet şəkildə uzun müddət qəbul edilməsi və bir müddətdən, hardasa bir aydan sonra sanitil strepin də ora qoşulması, yəni o kifayət edir, heç bitsilinə də ehtiyac olmur inşallah. Doktor, elə sanitil strepi də soruşub doktor ki, nə qədər və necə təyin olunmalıdır? İndi bir aydan sonra dediniz, vaxtın. Nataxillə, bəli, farmasanı qəbul etdikdən bir ay sonra onu da yanaşı olaraq qoşuruq və birlikdə, yəni, eyni davam edirlər. Nataxillə, sanitil strepi. 14 yaşında kız uşağında vaskulit diagnozu koyuldu. Ne məsləhət görərdiniz? Vaskulitin növləri çoxdur. Yani birinci damar kalibrinə görə bölünür. Xırda damar vaskulitidir, orta damar vaskulitidir, iri damar. Düz iri damar o yaşda olmaz. Yani vaskulit kifayət dərəcədə ciddi bir xəstəlikdir və bilmirəm hansıdır. Yani vaskulitlərin bəzi növü həyati risk daşıyır. O yüzden de yani klasik tebabette de istifadə etmek, yanaşı olarak integratif tip metodlarını istifadə etmek məsləhətdir. Ama yani vaskulitin de növünü bilmek lazım. Bexterev hastalığında dediniz ki Bexterev hastalığında uveit olur. Bəs revmatoid artritdə necə? Göz hastalıkları olabilir. Olur, episklerit olur, konjunktivit olur, olur. Mütləq sürətdə olur o hastalarda da. Yəni çoxunda olur. Bir də şeqrin yanaşı olaraq revmatoid artrit xəstələrinin 60%-ində şeqrin sindromu olur. Yəni quruluq sindromu. Ağızda, gözdə quruluq olur. Və bir müddət sonra xəstələrin dişləri karies olur, xarab olur. Yəni ağız quruluğu olduğu üçün və gözdə də sanki qum tökülmüş kimi quruluq olur. Bu da ola bilər. Yəni şeqrin də ola bilər. Yəni onun öz testi var. Schirmer testi ilə təyin edilir göz yaşının miqdarı. Yəni, okulistin müayinəsinə bizim xəstələr zaten gedir. Həm aldıqları dərmanlardan dolayı, həm görmə problemləri yaranır. Yəni, ola bilər, mütləq surətdə revmatoid artrit xəstələrinə göz problemlərinə rast gəlir. Kamilə xanım, quna dərmanları ilə birdən maraqlanırlar ki, həkim dedi, amma sxem vermədi. Quna dərmanlarla revmatoid artrit artritdə sxem istəyirlər. Yəni, heç olmasa bir düzdür, izah elədiniz. Bəlkə əvvəl gəlmiş bu sual. Revmatoid artritdə necə istifadə etmək? Əslində deyirik, yoxlanmalıdır. Dedim, yəni, yoxlanmalıdır. Hər bir, yəni, bizim digər dərmanlar kimi o standart deyil də. Yəni, istəyiriksə bir yaxşı effekt almaq, onun da hədəfə doğru yönəlmək lazımdır. Onun üçün də xəstə o müayinələri verməlidir. Yəni interleukinləri müayinəsi, qan testini verməlidir ki, hansının üstünlüyü ilə gedir. Yəni biz bütün yəni patogenezi izah eləyəndə də orada slaytda mən göstərdim. Yəni düzdür, çox vaxt interleukin bir üstünlük təşkil edir, THR1-lər təşkil edir, amma bəzən başqa interleukinlər də 6 da ola bilər, 17 də ola bilər. Yəni o yüzden öncədən xəstəyə ölçməmiş, bir şeyi müayinə etməmiş demək çətindir. Amma anti-il biri yəqin ki, rahatlıqla... Amma bunu anti-il biri baza olaraq rahatlıqla istifadə edə bilərlər. 10 damcıdan gündə 3 dəfə yeməkdən 1 saat qabaq dil altına və yaxud da 20 damcıdan gündə 2 dəfə yenə yeməkdən 1 saat qabaq dil altına kəskinləşmə vaxtı hətta hər saat başı 10 damcı təyin edə bilərlər gün ərzində 7-8 dəfə və ən az da 3 ay təyin edərlər. Aha. ANA testi revmatoid artritin təsdiqi üçün nə dərəcədə vacibdir? Vacib deyil. Antinükleer antitellər, yəni verilə bilər, pozitiv də çıxa bilər, pozitiv çıxmaya da bilər. Yəni ANA'nın diagnostik revmatoid artritin diagnostik kriterisinə aid deyil.
Autoimmun uveitdə kəskin dövrdə qona preparatlarından hansını istifadə etmək olar? Vallahi, dediğim kimi, əgər yoxlamamışsınızsa, ancaq qona anti il 1. Reumatoidli artritin aktiv və qeyri-aktiv fazasını necə müəyyən edirsiniz? Aha. Dediğim kimi, o beynəlxalq bir ölçü vahididir, yəni bir kalkulyatordur. Belə deyək de, reumatologların hamısının telefonunda var. DAS-28 deyilən bir proqramdır. Yüklənir. Yəni, xəstənin aktiv oynaqlarının sayı, sonra ECS-nin ölçüsü, CRZ-nin ölçüsü orada yazılır və avtomatik hesablanıb rəqəm çıxır. 2.5-dən 3-ə qədər şey hesab olunur, qeyri-aktiv. 3.4-dən yuxarı isə 5-ə qədər bunlar da aktiv hesab olunur. Beləliksə, praktikada isə, məsələn, o yoxdursa da belə deyək, nə ilə ölçülür? Xəstənin birinci növbədə klinik müayinəsi. Yəni, ola bilər ki, dediyim kimi, revmatoloji klinik bir ixtisasdır. Xəstənin bütün analizləri yaxşı gəlsin, amma xəstə ağrıdan ölür, səhər durur, əl qolu açılmır, səhər buxovlanmasının vaxtı, belə deyək, əhəmiyyət kəsb edir bizə. Xəstə deyirsə ki, əgər səhər buxovlanması bir saatdan çoxdur, yanaşı anemiya görürüksə xəstədə, ümumi halsızlıq, çəki itirmə, yəni bu xəstə aktivdir, istər analizləri normal olsa da. Doktor, bu seronegatif deməkdir, bu da mənim sualım, yoxsa ümumiyyətlə? Seronegatif ancaq o reumatoid faktora görədir. Yəni reumatoid faktor, əgər yüksəkdirsə xəstədə, demək bu reumatoid artritin seropozitiv formasıdır. Yox, xəstə ağrıdan ölür, nə bilim, ECS 100-dədir, CRZ 50-60-80-dir, amma xəstənin RP-si negativdir. Bu demək xəstəlik var, sadəcə seronegatif. Vaskulit sualım verən həkim yazır ki, kapilyar vaskulit diaqnozudur. Uşaqda, 14 yaşlı uşaqda bayaq sual verir ki, vaskulit diaqnozu qoyulur. Kapilyar vaskulit deyə bir vaskulit növü yoxdur, amma Schönlein-Genoch-dur yəqin. Yəni, bir həkim deyə bilə sual verir ki, doktor, Schönlein-Genoch-a vaskulitin müalicəsi. Yəni, dediyimiz kimi, yəni, əgər o gənc yaşda uşaqlardadırsa, Schönlein-Genoch çox vaxt müalicəsiz də keçib gedir. Heç bir iz qoymur uşaqlarda. O, ən çox yuxarı tənəffüs yolları infeksiyasından sonra yaranır Schönlein-Genoch və çox vaxt uşaqlarda heç bir iz olmadan keçir. Əgər böyrək qoşulmayıbsa prosesə, yəni çox güman ki, heç bir iz qoymadan da keçib gedəcək. Amma böyüklərdə elə deyil. Böyüklərdə isə artıq müalicə tələb edir. Suallarımız bitdi, Kamilə xanım. Çox sağ olun, çox təşəkkür edirəm. Çox maraqlı oldu. Həkimlərin çox də əksəriyyəti sizə təşəkkürünü bildirir. Həkimlərimizə də çox sağ olun deyirəm hamısına, bə, hər birinə. Vaxtlarını ayırıblar, çox sağ olsun. Ayırıblar. Bir də hər dəfə sağollaşandan sonra bir sual, bir neçə sual gəlir. Ardıç yağı reumatoid artritdə effektlidirmi? Ardıç yağı, valla mən fitoterapiya ilə məşğul olmadığım üçün, yəni deyə bilmirəm, ardıç yağı nədir, yəni bilmirəm. Mojevelnik, Rusca, Mojevelnik. Belə ədəbiyyatlarda rast gəlmişəm, Mojevelnik rast gəlmişəm, hə. İndi Rusca dediniz, yəni. Ardıç, küknar növüdür də o da. Hə, yəni belə doğrusu deyək, yəni yanaşı bir müalicə kimi istifadə edilə bilər. Yəni, heç vaxt əsas baza terapiyanı o əvəz etməz, amma ki, yanaşı olaraq xəstənin ağrısını azaldırsa, istifadə etsinlər. Oldu, çox sağ olun. Siz bir daha təşəkkür edirəm. Buyurun.